Aktrisa Sevinç'ə görə Zaur'la Günaydın'a gələn var. Sabah xayiş eləyirəm, yenə bizə gələsiz. O şəxs kimdir? Cənubi Azərbaycandan ailə qurmaq üçün bizimlə sənə üz tutan Yusif. Onu deyib gələn Kəmalə xanım milyonların... Ne yaxşı ki oyalıydım. Baxdım ki bir çıqıltı gəlir qapıdan. Bu yaxşı ki bu mikrofonu götürmüşüm biz. Ay sen çamsın gözünüzdə yuxu yoxdur. Ay siz demədiniz mənə tarif çıxır, kimsə gələcək. Səhər tezdəndən qapını bağlamışam. Necə mən gəlmişəm bura bir Allah bilə. Gəldim gördüm bütün işıqlar sönüb. Heç kəs yoxdur və girdim yatdım burada. Neyiniyim? Biz tökən çaydan zaddan içərdin, içməmişsən. Yox, heç nə, nə yemişəm, nə içmişəm. Qoydurum da ayağa da. Sevinç. Necəsən? Səni inandırım ki, gəl bibi ilə görüş ki, nə bu, o bibi deyil ki. Gəl nənə ilə görüş. Nənə, nənə, nənə. Nənə demə. Nənənin bu günlərin həyatında. Nənə demə, nənə demə. Canım mənim. Ay Allah. Sağırın balasını da gördüm mən nəhayətə. Can, sənin də nəvələrini gördük biz. Görməmişsən, hələ Yılda, sən də həvəs var, gör bundakı marağa bak. Nəylə, gər elə dünən hansı makyajdaydıq, sə elə onunla da yatıb qalxıb gəlmişsiniz. Hiss elədim. Əl üzümü yum. Durub indi əlimi, üzümü yum da, yuxudan indi durmuşam. Mən necə gəlmişəm, dünən məclisdəydim, məclisdə, o sizdə qız var, hicablı. Bizimlə sən də belə elə ağır məclisdən gəlirəm. Arzu. Lətafət. Lətafət. 2 dəqiqədən bir deyir, ağır məclisdən gəlirəm, ağır məclisdən. Ağır. Könül xanım deyir ki, ay bala, bura molla xana zatdır sən üçün, bəsdir dədir. Can, qulağa sey. Sən bir bilsən ki, bugün nələr olacaq. Nə danışırsan? Sevin. Sən onsuz da ürəyi partlayır, səhər saat 6-dan gəlib. Düz saat 6 tamamdan mən buradayam. İnanırsan. Bunun oğlu deyib də buna. Sən bizə gələndə nə demişdi oğlu? Oğlum deyib ki, sən Zaurun yanına geçsən, mən bilirəm ki, Zaur sən oradan əli boş bıraxmayacaq. Oradan? Yola salacaq ki, çıx getkinə. Bilir, bilir. Bir vağzalı səsi gəlsin. Ay, bir dənə nasrayinimiz var. Amma deyirəm ki, Sevinç xanım, gəl belə etiraf edək ki, sizin də ürəyinizdə nəsə var da. Ürəyimdə mənim? Meyil var da. Kimə? Axı, kim var axı? Bax, mənə dedin ki, kimsə gələcək. Mənim üçün çox maraqlıdır ki, görəsən kim gələcək, hə? Kim gələ bilər? Mən açığı deyim ki... Maraqlıdır. Açığı deyim ki, çox, belə deyək də, birdən elə bilərsən ki, belə yalan falan... Yox, mən bilirəm ki, bizimlə səndə necə realdır, hər şey doğrudur, yəni ki, öz gözümlə gördüm. Çünki mənə dəfələrlə sual verirlər. Həm tamaşaçılar, həm, məsəl üçün, yoldan keçən insanlar, yəni burdan düşürsən aşağı, o doğruydu. Deyirəm, elə şey olar. Yəni, gözümüzlə gördüyümüz şeylərdir. Bir də görsən, gəlinimizlə bəyimizə hədiyələr gəlir, müğənnilər nəsə hədiyə gətirirlər, öz pay sovqatlarını gətirirlər. Onu soruşanda, yəni o doğrudur, deyirəm, əlbəttə doğrudur. Yalandan şey ola bilər. Yalandan nətə olur?
burada evlənmə proqramında hər şey doğrudur. Həqiqətən. İndi sən gör hələ bugün nə baş verəcək. Bugün nə olacaq? Bugün. Bugün Zaur, elə sən özün də hazır ol. Bugün. Bu niyə hazır olsun? Sizə bir başqa sürprizimiz var. O heç. Onu qoydum kənara. Sevinç xanım artıq mən bilirəm ki, o artıq səbirsizlənib ki, elə səhər tezdən 6-dan durub gəlib də. Bəs dünən Təranə yol gedirdi. A, doğrudan. Çatdırmadıq. O hədiyəni ora atdıq. Mən ona demişdim ki, biraz tez oyan get. Bax, biraz gecikdi deyə gedib çatdıra bilmədi. Amma bugün onu görəcəyik. Günay, mən bir dənə böyük səhv eləmişəm. Nə səhv? Mən geri gələn kimi ayağımın altına stul qoyaydım, çıxaydım ora. Ha, bir dənə o qalmışdı elə, bir dənə də onu elə, düzəlsin hər şey. Görüm orada nə vardı o hədiyə. Dünəndən ürəyimiz partlayır. Dünəndən ürəyimiz partlayır ki, onu çıxın əlindir. Necə attı o hədiyəni ora? Nə sən götürdün, nə mən götürdüm. Heç ağlıma gəlmədi ki. Çayınızı da götürün, gəlin sizi. Gəlin, gəlin rahat. Yaxşı, bugün rahat geyinmişsiniz. Hə, bugün rahat geyinmişəm. Da neynim, o qədər yazdılar. Yapışmışdı sizin ətəyinizdən. Bilmirəm indi Könül xanım haradadır. Mən harada oturub? Gələcək. Mən acığa oturacam Könül xanımın yerində. Harada olsa çatdıracam. Hə, Könül xanım burada oturmuşdu axı. Mən oturacam onun yerində. Qoy gəlsin. Nəhayət. Üzün çevir, üzün çevir, üzün belə çevir. Ay, nərdivanlarına bax, ay Allah. Bizdə də o boyda nərdivan var. Eləmi? Hə. Yenirsiniz, pəncərə silirsiniz. Hə, Sevinç xanım, pəncərə silirsiniz. Ya pəncərə, ya evzat tökər, evdir də, ailədir, lazım olur. Gerək görənlərdə nəhayət, nəhayət səhəri səhəri sizinlə gözləyirdim. Ay, hədiyə necə qalıb oradayı? Heç mən, görək, gələndən, mən çıxıb oradan götürməmişəm. Heç ağlına gəlməyib. Heç ağlıma gəlməyib, ağlı var ki. Yox, boynunuz ora necə çatsın? Ağıl olsa sən bugünə qədər tək qalardın. Yox, laf ağıl olsa belə, boynunuz ora necə çatsın? Yoxdur, indi nərdivan da olmasa, stulları qoyardım. Sabi, onu çox gözləyirdim, bir də sənin sürprizini gözləyirəm. Çox maraqlı deyə, çox maraqlıdır. Sən dünəki qonaqlarda intizarda qoydun. 100%. Deyirəm, özündən çox buna görə gəlmiş. Səsim niyə batdı mənim? Səsim getdi. Həyəcanlandın ondan. Yox, allergiyadandı. Hə? Dedim, bəlkə həyəcanlandın. Ya Allah, heç. Burada bir özüm, baxın buna. İçində var nəsə. Mən dedim, gecə ilə onu kimsə gəlib götürür. Dedin, sevincidir, səhər tezdəndən gəlib götürəcəkdir 100% bunu burada. Yox, mən gəlib götürmədim. Nəhayət ki, açıram bunu. Şükür Allaha, qızım. Dəyən, qoy düşün, deyəmə. Bir qoy qızı da açsın. Qoy qızımız açsın. Qoy dilavər açsın da. Bir dənə onu da deyim ki, bugün Sevinç xanım, evimizə bir ailə gələcək. Bu ailəni uzun illər əvvəl onun yarısı verilişində evləndirmişik. Nə danışırsın? Hal-hazırda böyük bir ailəyə çevriliblər. Necə çevriliblər, nə məsələdir? Birazdan gələcəklər, görəcəksiniz, elə siz də görəcəksiniz. Açıram. Bir dənə gözlə bunu aparım. Sən gördün də, day, sən nəyə baxsan? Da baxmısan da sən. Qızım, sən aç. Tamaşaçılar da baxsın. Qızım, sən aç. Görsünlə. İki. Dəyə, gözlüyün hələ, açmayın, dayan. O, bunu bu evə qoyun, mən aparım. Sən papağın sözünə çox qulaq asırsan. Əsas mamadır. Hamımız gözləyirik. Ay uşaqlar, səhər-səhər bir qəşən mahnı verin. Gəl bir stəkən, bir stəkən bir çay içək. Yox, bunu açma. Hələ açma, hələ açma, hələ açma. Bir stəkən bir çay içək. Gəl, gəl Sevinç, gəl, bura sənə sözüm var. Gələ qızım, mən pləkanı gördüm, sevindim. Sevinç, gəl, bura sənə sözüm var. Sən bir dənə mənə çay düzət yine. Gəl bura. Gəlin, görək nə var, nə yox. Demək, çox, sən də mamanın yanına gitmən, buna bir iki kəlmə sözüm var. Qonaqların var, deyəsən. Gələ bilər. Mənim üçün gələ bilər. Hər an, eşidirsən, eşidirsən, gör nə deyirəm. De. Deməli, mən sənin xətrini dünyalar qədər istəyirəm, bilirsən. Neçə ildir biz dostluğumuz var, salam əleykümümüz var. 10 ildən yuxarıdır, bəlkə də çox. Yax kimindən biz başladıq da belə. Yox, yax kimində biz dostlaşdıq. Amma yax kimindən əvvəl mən proqramlara gəlirdim. 16-17. Gəl bax. Oğlan uşağıdır. Yox, əl uşağıdır. Oğlan uşağıdır. Kimsən sən? Da tutsun qabağını. Kimsən sən? Mən tanımıram kimi. Get qızım, get. Cəmaatı sən çağırmısan, mən tanımıram kimi. Maraqlıdır, kimdir, birinci dəfə görür. Mənə bax, tanımadığınız adama qapı açmayın. Siz gedin qapını açmağa, mən... O qədər dedim, Zaur, liftimiz işləmir. Bugün, dünən axşamdan bizim liftimiz işləməyib. İnanırsınız, Günay. Niyə?
dünən axşamdan bizim liftimiz işləmiyib. İndi bu günlərim demişəm Əliyə, Əli sən Allah sən bu gün hazır olsun. Hə, hazıram mən. Və hazırdır səhər 6-dan gəlib. Gəl. Mütləq. Çox inanılmaz bir şey baş verə bilər sənə. Ola bilər. Adam gələcək. Adam gələcək. Kimdir o? Maşallah. Hoş geldin. Hoş geldin. Gel görün, gel görün. Gel şirinim, gel. Oy, oy, oy. İlk dəfədir görünür. Hə, deyirəm də ilk dəfədir. Mən bundan əvvəl görmədim onu heç yerdə. Hoş geldin. Hoş geldin Şəbnəm. Hoş geldin canım gözüm. Hoş geldin. Gəl diriş, gəl, gəl götür. Hoş gəldiniz. Gəlin, həmişə siz gələsiniz. Getdi mənim üçün gətirdi onu. Aa! Mənə bax, Astaradan baxırlar bizə. İstir hardan? Ay maşallah, ay maşallah. Hamid. Nə var, nə yox. Bu kimdir belə? Hamiddir, Hamiddir. Hamid. Hamid. Qoy mən sənə mikrofon verim, rahatlanır. Gel bir əmziyəni maçı eləsin. Gəl canım, sən də salamla hamı. Hər kəs salamlayıram, sabahınız xeyir olsun. Sənkidir. Bəli. Oxşuyur. Oxşuyur. Qramdoxdan. Hə, oxşam. Yo, niyə? Gözləri oxşuyur. Nə danışırsan? Bəlkə də sənin ilkin variantın oxşuyur. Hə, indi əməliyyatlardan qabaq. Yox, əməliyyat bir dənə burnum. Bir burnumu elətdirmişəm. Camasın uşaqların gözün oxşanmır ki, baxırsan bana, amma qaşı gözü kopyasansın. Yo, yo, gözü eynən. Eynən anasıdır. Baxırsan niyə hər axşam? Baxırsan niyə zahur əmidir? Mən də səhər baxdım ki, oradan bizə bir doğuşan baxır. Deyim, bu doğuşan kimdir belə bizə gəlir? Bir uşağın yani, var sənə. Bəli, bir uşağın var. Allah qorusun. Allah bütün balaları saxlasın. Biriniz ona çatdırdıq. Birinə qurban olsun. Qadın, Türkiyana deyirəm ki, ay Türkiyan, yəni ki, inşallah sənə də qismət olar da, balada. Allah bütün hər kəsə arzu. Arzu edən hər kəsə. Yeri gəlmişkən Türkiyanı da dəvət eləmişəm bugün. Türkiyan Vəlizadə sevənlərdir ekrana yaxın eləsinlər. Yəni ilk dəfədir mən o uşaqla mən heç vaxt efirə çıxmadım. Bir dəfə təzə anadan olanda Tolikun verilişinə çıxmışdı. Və ondan sonra istəmədim ki, bugün amma istədim... İndi böyük variantını görürük də, biraz böyük variantını görürük. Gəl, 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 hoş gəldin. Mama ilə gəldin sən. Şirin də hə, Seyhan xanım. Gəlsin mənim yanıma da görürüm. Gəl, gəl, gəl. Allah sənə də qismət eləsin. Nə olar, nə olmaz, bilmək olmaz. Yox, bizdə qız gəlir. Elə biləm, sizin evladınız var. Var, yekədir, mənim nəvəm gəlir. Deyir, nə olar, olmaz. Oradan nəsə? Yox, mən elindən sonraki həyatında deyirəm. Gənc nənə olacaqsınız o zaman. Ay, maladaya babuşka. Babuşka deməyim mənə, mən tanıram. Mən hələ özüm cavanam. Sənə ən azı bugün babuşka deyə bilmərim. Yox, olmaz. O sözü demək lazımdır. Yox, yox, yox. Bugün bunun üçün başqa bir şeylər olacaq. Bugün başqa bir şeylər. Xeyir iş var. Xeyir iş var. Xeyir işlərə gəl. Xeyir iş var. Sən işin ancaq xeyir işlərə gəl. Gəl, maşallah. Sən gəl bura, mama getsin bir dənəsini qəşəng oxusun orada. Biz hamımız mən nəyi oxuyuram, bilmirəm. Nə istəyirsən oxu da? Mən istəyirəm ki, elə oğlum mahnısını yapayım. İlk dəfə sizin efirdəm. Oğlum, oğlum. İndi Davud görəcək. İlk dəfə olacaq. Oğluna həsr elədim.
Allah saxlasın. Vallahi da. Uşaq qorxdu sərsərtirdi. Mən kövrəldim. Gəl, oxu birazdan özünə. Dilavər, sən istən ondan biraz başın qatkınan orada. Mən inanmıram o anasından ayrılır. Ümumiyyətlə, evlad haqqında mahnı oxunanda mən çox kövrəlirəm. Niyə sən? Çünki o elə bir hissi mən keçirmişəm, niyə görə? Mən də mahnı oxumuşam ilk dəfə. Yəni o vaxtı kliplər təzə çıxırdı. Oğlumun haradasa 3 yaşı vardı, yoxsa 4 yaşı vardı. Elə bağçaya gedirdi. Yox, 3 yaşı var idi. Zarif önünü alacaq onu, Sevinç xanımdı. Hay anası alacak. Çok ilk klipi birinci evlat hakkında ben çektirmiştim. Doğrudan. O zaman ha. Bilmiyorum. 95. yılıydı yoksa 96. yılıydı. Yaraştı ya sana bakma acına. Aşık Şebnem. Görürsen bala ananı her şey etmeye vadar eliyor. Sevinç görürsen. Hadi alıp diye. Bir tane safet ve getir oraya. Ay bana sen de oku da. Sen niye ağladın? Ağladı da. Köyler niye ağladın? De, mama okudu ona göre. Mamasın atar okudu ses balası ağladı. Ben bu mahnı okuyanda özüm herhalde hemşe ağladı. Birini kır getir kızım. Bugün oğlum ben istafeti vermişim oğlum verirdi. Ancaca vaktim. Ne oldu balana? Ağlamasın. Ağlamasın. Anası da ağlagandı. Ha? Aslında ben hayatı çok sulu gözüm. Tez her şeyi ağlayarak. Bitti tadı. Ağlamadı. Ama eynen anasının gözleridir. Eynen. Gözü kaşı. Oy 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 oy. Şirinim. İndi Türkan da gelecek. Türkan'ı tanıyır. Sevgilisi de Türkan da. Oy ne güzel. Gelen daha Türkan'ın bəxti açılıb ki. Türkan'ı sevir. Türkan da bir de bunu gözlesin. Yazı böyle gözlüğe gözlüğe kaldı. Bir de bunu gözlesin. Allah hoşçakalın inşallah. Sen Türkan'ı hoşlanmıştın. Bugün hələ xahiş eləyirəm, Sevinç xanımın xeyir işinə qarışmayın. Bugün hələ sürprizlər onadır. Kimlər oxuyacaq, kimlər gələcək mənim üçün də. Sən inanmırsan? İnəyə inanmıram. Allahıma and olsun. Mən inanıram. Deyə zəng vurur, zəng çalır. Gələn var. Allah, gələn var. Çox sevdi. Çox sevdi. Sən saat 6-dan gəlib, bir də. Doğurdu. 6-da uyanıb gəlib. Səhər 6-dan kim gəlibdi? Niyə, niyə kim? Bu nə həvəsdir, bu nə? Bu nə həvəsə? Çox, çox səbirsizliyini Mən dala gedirəm bu hələ qabağa gedirəm. İndi gör onu görəndə nə olacaq. Mən gördüm, səsini də eşitdim. Deyirəm ki, amma görüb məncə bəyənəcək. Bilmirəm, indi belə də deyirəm bəyənəcək. Bunu qoy hələ onu biraz ürəyini çəkim də. Qağardın. Qorxdu. Qorxdu. Ne yedin ki orada qapıda? Nə? Hə? Yekə qızsan, qapı niyə buçursan? Qoy, qoy, qoy gəlsin. Sən ömür boyu elə belə qapıları buça-buça qaldın evdə, belə şey yox diye. Kim nə ağır söz deyirsə. Üzüyü takacaq, üzüyü, bacısı. Bunu mən görməmişim. Görmürsən. Də təzədir. Ay sən də onu hər verişdə deyirsən yazıq qızı. Bir burnunu əməliyyat eləyib. Hə, deyirəm də. Sabahın sözəldə, əsas odu ürəyə gözəldir, özü gözəldir. Xoş gəldin. İçin o tapsın da buna deyilir. Her defa onu deyiri. Her defa onu deyirsən yazık kızı. Gibi, yok. İki defa, üç defa içine bakıp ver. Biriniz qara, biriniz boz. Ay günah da öyle. Hoş geldin. Hoş geldin. Hoş geldin. Hoş geldin. Bunlar bunlar ikisi de birbirine okşuyor. Kim iki, kim iki. Sevgilin, sevgilin seni gözlüyor. Sevgilin seni gözlüyor. Ay üzü güldü. Aşkın gelip ey senin. Üzü güldü. Mikrofon var orada. Götür, götür. Götür, götür. Ay senin geldim. Geldim de Aa, benim telefonun üstüne çay kim dağıdı? Ay benim sevgilim. Ben yok idim ağlayırdın kurban olum. Can. Eş ne bir 20 yılda bunu gözlesen. 2 saat maçı bu cüri. Deyirəm bir 20 yılda bunu gözlə, yaxşı olacaqdı. Yok elə şey elə. Keçin deyə bacı varsın. Gözlüyə gözlüyə gedirsən. Keçin mən sizə bir çay verim. Bir şey elə. Yaxşı şeydi, axırda nəticəsi yaxşı oldu. Türkan başçısı. Axırda nəticəsi, bir sevinçdir. Mən deyirəm Türkan başçısı, nəyi, Türk gəlin. Gələn həftə məsələsini. Deyirəm gələn həftə, bugün Sevinç xanıma elçi gəlir. Gələn həftə sənə gələr. Gələn həftədə Hamidlə gələr. Hə, Hamid gəlirəm. Sən də mənim gəlinimsən də, Davuzun. Mənə qızılsa lazım deyirəm.
Sahura bak. Yalandı. Yalandı. Mənə bir kızıl lazım. Yo, derirdi kızıl. Gələcəm, derim kızıl lazımdır. Əsas o kişilər. Kim verirdi ki kızılı? Sənə kızıl lazımdır. Zarafat eləyirəm. Dəbələ nə tərsiniz? Nə var, nə yox? Sabahınız xeyir olsun. Hər kəs salamlayıram. Cəmahat, el, oba. Tamaşaçılarımızı salamlayıram. Hər kəs salamlayıram. Xoş gördük. Bayramlar mübarək olsun. Amin. Allah ruzumuzu, bərəkətimizi bol eləsin. Amin. Mart ayı mənim üçün əzizdir ya. Əslində mart ayı mənim üçün əzizdir. Səbəbini de. Çünki martın 18-i mənim ad günümdür axı. Nə danışsan? Martın 18-i ad günümdür. Neçə oldu, 50 oldu. Ay zav. Gəl ayın 18-i elçilik eləyək. Doğrudan yox. Hə, amma həqiqi real da. Həqiqi real. Elçilər o vaxta kimi növbəti yaşına inşallah nişanlı gələrlər. Niyə gəlmirlər? Ay Türkan, sənin xınanı mən aparıram. Sən kes qızım oradan elə. İnşallah. Aa, biz sizinlə birlikdə xınaya düşmüşük. Bir yerdə xınada da düşmüşük. Möhtəşəm, möhtəşəm xına aparıram valla. Mikailin, təsəvvür edin ki, Mikailin ürəyə gedib də yəni. O dərəcədə. Özü də çox gözəl xanımdır. Mən sizi bir aktrisa var. Ona bənzədirəm hər zaman. Öz aktrisa. Mən elə lazım yox. Deyil ki, məsələ bənzətmək. Hə, mən elə bildim, mən özüm. Hə, nə deyirəm, amma reklamlarda mən deyərəm. İndi desəm. Xarici aktrisalardan. Xarici, hə. Kimə? Amma deyəcəm də, indi deməyim. Adı yadımdan çıxır. Deyə deməyim. Yadına salsın. Yox, niyə deyə, deyə, deyə. Yox, yadına salsın. Deyə, deyə, deyə. Qoy desin. Türk aktrisası var, biz seriala baxırıq. Hansı? Adı yadımdan çıxıb dedi. Qoy adını yadına salsın. Hansı kinoda çəkilib? Yaprak tökümü. Hə. Hə, Leyla'ya deyirlər. Oradakı aktrisaya bənzəyirsən. Düzdür, onun gözləri o deyil. Hə. Sevinç xanımın gözləri. Amma siz daha gözəlsiniz. Mən Sevinç xanımsınız, ailə qurmamısınız be. Yox. Allah qoymadı. Oynadı burada. Sən bilmədin. Onun dərdinə bax. Hər şeyi ötürdü beynindən. Beynində qaldı ki, Sevinç xanım üçün bugün xeyir işi olacaq. Ona görə siz ailə qurmamısınız. Yox, o qəşəng oynadı. Belə sizin gözləriniz daha qəşəng. Öz gözlərimdir. Brenddir, özümünkidir. Firma Sevinç Əliyeva. Linza deyil sən. Xeyr, xeyr, xeyr. O gün doktor baxdı, dedi ki, maşallah, öz gözlərindir. Sən də sən linza ilə təbii göz ayıra bilmirsən. Necə? Yo, mən linza taxa bilmirəm. Baxan kimi bilinir. Yo, mən tuta bilmirəm. Mən heç vaxtı taxmamışam. Mən taxdım linza, gözüm kör elədim. Heç nə olmaz, ay taxmıram. Ha, mən heç sevmirəm linzanı. Nədir odur da? İndi uşaqlıq idi də, alabola eləyən gözüm. Alabola, boş keçir. Gördüm, o da yaramadı, ona görə də taxmadım. Gördün, o da xeyir olmadı. Bunu çıxardı, onu da xeyri yoxdur. Allah linzalıq olsaydın da cəmaat aralardaydı səndə. Amma mən doğrudan da Sevinç xanıma baxıram ki, yəni bu cür gözəllik doğrudan söz məsəlməsi gözəldir. Yəni nəyə görə indiyə kimi ailə? Niyə cəmaatın yekə oğlu var, səndən də böyük? Nəvəsi gəlir, nəvəsi gəlir. Doğrudan, istəyirərə gedirəm. Hadi indi. İndi yenə istəyirəm də, nə istəyirsən? Bəs mən onda mikrofon qoyum. Mən birinci səni başdan ayağa qədər giyindirək, keçindirək, ailə həyatı qurmaq üçün hazırlaya, xınasını aparır. Mənə maraqlıdır, sənin birinci həyatın, yoldaşın dünyasını dəyişdi, yoxsa boşandınız mı? Həm dünyasını dəyişdi, həm boşandı. Öləndən sonra boşandı? Yox, əvvəlcə boşandı, sonra dünyasını dəyişdi. Allah rəhmət eləsin. Deməli, birinci boşandın, sonra öldü. Bəli, geri boşanmayaydı. Yəni, boşandığına görə öldü. Yox, indi dünyasını dəyişir. Mən bilməmişəm, bu yaxında bilmişəm. Bu yaxında deyəndə isə haradasa 5-6 il olar bilmişəm ki, dünyasını dəyişib. Çox pis oldum, yəni dedim ki, gerək mənə deyərdiniz də, yəni ki, olmazdı, yəni ki, deyərdilər. Qohumlardan olub uzaq. Hə, sənin uzaq qohumun olub o? Bəli. Onda evliliyin nə qədər çəkdin ümumiyyətlə? Heç bir il çəkmədim. Bir il? Onda bir övladınız var da sizin? Bəli. Bir il. Neçə yaşında ailə həyatı qurmuşdunuz? Ay, mən bilmirəm. Orta institutu institutu oxuyurdum 3-cü kursda. 22 filan. Ha, 21-22 yaşında. Bir il evdən vermişlər, nişanlamışdılar. Amma mənim sevgim başqa idi da. Var idi sevgim. Kim idi? Mən platonik sevirdim. Demə də Rasim Balayev idi. Yox, yox, yox. Kimisə məşhurlardan da. Hə, yəni ki, platonik sevirdim. Danışığından bilirəm ki, kimsə məşhurlardan. Tapacam, dayan. O dövrlərdə ən populyarlar Rafael Dadaşov idi. Yox, oladı.
Fuat Poladov idi. Fuat Poladov sevirdi. Bəli, həm kurs rəhbəri idi. Prosta mən o bilirdi ki, mən onu istəyirəm və ona görə o da təzə ailə qurmuşdu və ona görə mənim qiymətimi kəsdi ki, qızım, mən səni çox istəyirəm bir gələcək aktrisa kimi. Və tərəf müqabili kimi də mənlə oynadı tədris teatrında. Salamı demişdin ona ki, səni sevirəm. Hə, bilirdi. Şəfiqə Məmmədovaya demişdim. Kursun rəhbərinə demişdim belənçinə ki, mən onu istəyirəm. Demişdi ki, amma necə olur? Dedim, istəyirəm də onu. Mən indi başa düşürəm niyə səhər saat 6-dan bizim evdədir. Mən çox yaxşı başa düşürəm. Adam hələ bunları 1964-cü ildə eləyib. 64-dən aradan olmamışdı. 2020-də hələ sən deyirsən ki, görəsən qapımı kim döyəcəkdir. 80. Odur görürsən adam görürsən hələ. Şəfiqə xanıma, Şəfiqə xanıma indi adamlar cəsarət eləmir ki, bir kəlmə söz desin. Yox, bizim kursun rəhbəri idi. Mən onu çox istəyirəm. O qədər gözəl insandır. Yəni ki, bizi ilə kinoya da gedirdi, bizi ilə yeni il şənliklərində də əyləşirdi. Yəni ki, sonra özü elə bil ki, Fuad müəllimə vermişdi öz kursunu ki, mənim kursumu birinci kursu idi, apar bu kursu. Sənin gözün bizim qapıda olsun. Ay, gəlsin də görək də. Ay, Türkiyə kimsə gəlir. Sənin gözün Allah Teala sevindirir bu gün. İnşallah. Aktrisa Sevincə görə Zaurla Günaydına gələn var. Sabah xahiş eləyirəm, yenə bizə gələsiz. O şəxs kimdir? Cənubi Azərbaycandan ailə qurmaq üçün bizimlə sənə üz tutan Yusif. Onu deyib gələn Kəmalə xanım milyonların qarşısında üzünü göstərəcəkmi? Baxın qızı. Reklam arası dişi düşdü buna var. Reklam arası bizdə hər şey baş verir. Kaş elə bu reklam arası olanları da göstərərdi. Baxın diş və hansı bu dişdi. Baxın, bunu gülüsə... indi satmaq lazımdır. Atan hər şeydən pul qazanır. Sən narahat olma. Sənə qurban olum eləm. Sənə qurban olum. Qızımın dişi düşübdü. Bunu pulla satırıq. Xoş gəldin. Yox, daha onu mən sənə özüm vermişəm də. Kuryer pulu vermişəm ki. Keç xoş gəlmişsən. Xoş gəldin. Xoş gəldin. Mənə deyir ki, kuryer çiçək gətirib. Mən də deyirəm, axı biz sifariş eləməmişik. Qapıda elə yazıq-yazıq durdu ki. Gələn var, gözləyir. Səbanız xeyr, qonaq. Bərəldə düşdü yerə gözlərin sənin. Elə bildim kimsə mənim üçün gələndən. Ev qonaqlı qaranlar. Ay maşallah, maşallah. O qədər belə olub ki, məndə də quran. Bir-bir özüm çıxardırdım onu. Özün çıxartdın Aydeleş. Gözlərin xalasının balası. Nə tapdın yenə? Salam, səbanız xeyr. Var, sən bura bax. Ay Şəbi, saza mı keçmisən Ay Şəbi? Sən işin var, sən məşğul ol günə. Sən işinlə məşğul ol. Məncə sən biraz da peşəkar var. Qulaq, diş düşəndə nə edirlər? Bunun altına qoyurlar. Kimin yastığını? Öz yastığından. Bax, birinci dişindi. Ay, yox, bu nə birinci dişidir? Gəl, oynayaq. Onu da götür, tolla. Ən sonuncu dişidir. Əybi yox, götür, tolla. Heç də durma. Hara tollayaq? Tollasın da. Hara atmaq lazımdır dişi? Bir dənə mənə deyək. Mən bilirəm ki, damın üstünü atırdıq biz balaca olanda. Dama? Yox, o birinci diş olan deyək. Zabinə evində yox, onu həyət evində eləyirlər. Mən həyət evində deyək. Birinci dişi eləyirlər. Burada dam yoxdan sonra burada işıqlar var. İşıqların üstünə düşəcək. Gəl oturun, gəl. Bir dənə mikrofon ver. Divanda gözəldir. Ay Sevinç, bir dənə o mikrofon ver mənə zəhmət olun. Deyirəm, istəyirsən ver öz dişimə taxmadı. Sən gələ çox pul verəsən. 2 dəqiqə bir düşür, mənimkilə. Ba, protezdir sən. Hə, bənədir. Canım mənim. O da təzə çıxanda 4-5 il bundan qabaq. Yox, əslən 4-5 il bundan qabaq qəşən düşdük küyə, elətdirdik. Sorum sağ olsun, xeyr. Elə demə də, axı elçiklərimiz zorla, yəni. Sən inanasan ki, dünənlər mən dişimi yapışdırmaqdan ötürü Sumqayıta getdi. Qurun haqqı. Bəs mən desəm ki, kim Mamet Kleyinlə dişini yapışdırırdı, de ölərsiniz. Nə danışsın? Gəl, gəl, gəl Şəbnəm, götür. Qurun ondusun, dedin. Hə, bir gün bir dişim qırıldı, belə düşdüm. Toya gedirdi, məcbur oldu. İşə də gedirdim, gülə də bilmirəm, burdan bir marıq bir adam vardı.
Dur. Mamet Kleyn. Kleyn'e gəzdim. Yo da ağzı açıq gəzdim bir müddət. Sonra beni onu zır bağladım. Yo mən deyim, yo Zeynəb, mən sənə bir söz deyim. Mamet Kleyn de bunun dişini saxlamırdı. Türkiyədə onda. Ay, yok ya, sen niye göre deyirsən dişim kırılır, sen dişim protesti, ay belə. Sen deyirsən ki, sen gelin köçəcəksən. Bu işte hele şeyleri demək lazım değil axı. Her şey özünündür. Ay Türkan, evde ne inir, gel burada niye dersin ona? Ay Türkan, deyir burada evde ne inir. Evde ne inir, gel burada niye dersin kadın kanun deyir. Allah'a hamd olsun, yegane verilişdi ki. Doğrudan ha. Ben bu verilişe gelende öyle bir evde oturum. O da belki verilişte. O da belki verilişten sonra eve gitmişim onu belirli. Evi söhbətdən niyə bayır edirsən? Deyirəm ki, niyə belə? Bütün qorxum, hamı yığıb məkisi, sənə borcum var bütün lambaqlara. Dedim Allah kömür. Dedim nə var onun? Hələ Şəbnəm bilsən sənin haqqında nə deyirdi? Hə? Şəbnəm. Dünə. Şəbnəm kimdir? Şəbnəm kimdir? Şəbnəm deyirəm. Nəfəs? Müşabə. Yox. O kim? Kim? Şəbnəm kimdir nədir? Müşabə. Baş ayaq. Ayılmısan, haradasın? Deyir, Şəbnəm bilirsən. Deyirəm, ne deyirəm, Şəbnəm bilirsən bunun haqqında nə deyirdi? Mən bilmirəm. Harada? Ha? Aa, Şəbnəm bunun haqqında. Düşdü üstünə, hamı gəldi üstünə zarif. Deyir, Şəbnəm kimdir? Karşıdırmıyor. Deyir, Türkan ömür boyu başın yumur, yağlı gəzir. Durdun. Açın, mən səndən bir gəlməm Şəbnəm. Dayan, demirdin ki, özünü tutmamışdan qabaq ömür boyu başın. Nedrazımı en yiyəcəm. Deməli, gece günü səhər axşam yani mən çox təmizkaram. Elə bu saçlarım qaynaqdır ya mənim. Hər gün mən deyərəm hansı müğənnənin başı yağlıdır. Hansı? Qurandan da olsun. Təftələrlə yumur. Ya da çolkasını yuyur çıxır belə fenli. Sən Allah hansı? Yenə şey dolu. Bir dəfə də ürəkli ol da kişi qızı kimi sözü. Ay Səbir, sən niyə orada qalmışsan bacı? Sən deyə qulağıma deyəm kimi bacı. Yo Allah qoy deməyəm. Sən Allah qulağıma. Allah keş kimə demərəm. Heç kimə demərəm. Yox, yox. Heç kiməyə baxın. Haviyə deyəcəm. Bir də efirdə deyəcəm. Haviyə deyəcəm, heç kimə demərəm. Çatdıracaqlar. Vallahi billahi. Hüseyin oğlu qırğın dava. Sən can kimdir? Kimdir? Nə valla o qədərdir ki, nə bilmiyim. Sizin hansınız nəfəsdən oxumuşdunuz? Mən. Allah hamınız bir-birinizə oxşuyursunuz. Baxıram görüm bunlardan hansı oxum. Amma əməliyyat deyil valla. Kastikologları eydi. Cərrahları eydi. Əməliyyat deyil. Allah'ın dostu əməliyyat zaten heç bir yerimiz əməliyyat deyil. Hamısı eyni yaşda olan hanımlardır ona görə oxşuyur. Heç yerim Allah o keşir əməliyyat. Burnunu deyil attırmadım. Heç bu boyda burundan harada əməliyyat deyil. Şişir mən üçün əməliyyat deyil. İzməyə deyilir ki burnu əməliyyat deyil attır. Deyirəm hara yok. Sen de burnu deyil attır. Yok valla Allah haqqı. Laçınla Salahəddin nə tər dünyaya gətiriblərsə o burundur. Bu əməliyyat elətdiribdi, mən yox. O necə əməliyyat elibsə, Türkan hər verilişdə deyir yazıq kızı. Hə, vallahi mən. Sən Allah heç əməliyyat eləmədin. Allah haqqı yox, mən heç üzümdə yox, deyişdim, yox. Burnumda da. Allah haqqı yox. Əməliyyat elətdirmişəm, başqa yerə elətdirmişəm əməliyyat. Amma belə plastik əməliyyat elətdirməmişəm, yox. Yox, eləməmişik, vallahi. Bədənim. Və niyə hamınız bir-birinizə oxşuyursunuz? Bu makyaj eləyənimiz kosmetikanın... Yox, əslində üz cizgilərimiz oxşardı. Oxşardı. Üz cizgilərimiz oxşardı. Saçlarının forması eynidir. Mən oxşatmıram axı onları. Niyə oxşuyurlar? Yox, çox oxşuyurlar. Bizi Türkanla bir dəfə toya düşmüşdük. Deyir ki, indi biz nə bilək, hansınız Zeynəb, hansınız Türkansız. Yox, bu dərəcədə oxşardı olmaz. Ona görə mən saçım rəngi saraqdım. Hə, yəni siz oxşursunuz da, yox, sən yox, sən yox. Ana balaya oxşayar, qurban, bala anaya oxşayar. Ana bala. Anacan, bəlkə səndən bir ifa eşidək. Hə? Heç oxumaq yaddan çıxmışdı. Oturduq oxumaq. Söhbətdir də, gör kim oturmuşuq eləyirik də söhbət. Sonra söhbət eləyərsiniz. Sonra qəşəy olubsan. Doğrudan. Kimsə gəldi. Kimsə gəldi. İmkan verilməyəcək. Gəldi kimsə. Gələcəz, bunun ürəyi partladı. Gələcək. Mən gizlənim də, görüm ki, gəlir. Səni inandırım ki, həyatının şokunu yaşayacaqsan. Türkan, mən gizlədəsiz yaxşı gələndə. Doğrudur, hara qurban olma, görmü var, hara gizlədə. Var, var, biz iki şan otarımız var. Şu hər qora bir yerə gedər. Xeyir iş olacaq.
Elə bir insan olsun ki, bir ömür. Sana, əməlli başlı yaraşdı ya. Kostyumuna yaraşdı. Allahı billahi. Bir bu arada Davud çıxardı. Şey, davamını da sürkən gətirsin. Biz də təşəkkürümüzü bildiririk final mətbəx yağlarına. Hansı ki bizlə hər zaman bərabərdilər. Dadı ilə, ləzzəti ilə artıq müqayisə olmaz. Həqiqətən də çox qəşəngdir. Onun hazırlanan şirniyyatlarda, yeməklərdə nə istəsəniz gözəldir. Belə çərşənbə axşamları gəlir, Novruz gəlir. Və bax bu Novruzda da gözəl aşınızı, şirniyyatlarınızı, şəkər bura paxlavalarınızı final yağları ilə hazırlayacaqsınız. Digər xüsusi sponsorumuz Kristalex qab yuyan mayələridir. Və Kristalex qab yuyan mayələrinin bundan əvvəl... Bundan əvvəl üzüm, greyfrut və limon var idi. İndi isə 3 dənəsi gəlib. Nar, duşes və... Duşes, armud və alma. Ah, sağ ol qızım. Dilavər hər şeyi söylədim. Bircə mən onu söyləyim ki, oksin karbon texnologiyası ilə istehsal olunan Kristallex qablarınıza ekstra parlaqlıq bəxş edəcək. Bəli. Və biz təşəkkürümüzü bildiririk Dünya Gözə. Dünya Gözə ona görə təşəkkürümüzü bildirir ki, martın 31-nə qədər uzman həkimlərin qəbulu 25 manat olacaq. Cəmi cümlətanı. Yəni. Və professorların qəbulu isə Zaur Günay dediyiniz zaman 35% endirimlə olacaq. 20%-də əməliyyatlara endirim var. 950 manatada iki gözü, bir gözün qiymətinə lazerlə əməliyyat var. Dayı, bundan artıq Dünya Göz neynəsin sizə? Növbəti sponsorumuz bizim süfrə məhsullarıdır. Bizim Dilavər onların... Çox sevirəm, mayonezlərlə çox sevirəm və keçublar. Və soslar da çox dadlıdır, evdə özünüzün hazırlamağınıza ehtiyacı yoxdur. Tam təbiidir, tərkibi qımolsuzdur, bizim məhsuldur, Azərbaycan məhsuludur. Təşəkkür edirik. Digər sponsorumuz isə mini boss bezləridir. Hansı ki o da bizim balalarımızın sağlamlığı üçün düşünülüb. Mini boss bezləri uşaqlarınızın gecə boyu rahat yatması üçün... Və körpənizə rahatlıq verməsi üçün yumuşaqlığı ilə onun həssas dərisini qoruyan və sızdırmayan güvənliyi ilə gecə saatlarında fasiləsiz yuxu almasına yardımcı olacaq. Sürətli və ödənişsiz çatdırılma üçün bir əlaqə nömrəsi var. 050 353 51 11 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Minnətdarım. Təşəkkürlər sponsorlarımıza. Nə qardınız? Sən gözlə. Göyərti qalmayıb. Zeynəb bütün göyərtiləri yedi qutardı. Mən səni inandırım ki... Mən özüm də, ürəyim gedir göyərtədən ötürü də. Nə olmasa idi belə göyərtədən ötürü. Səhər, qapının zəngi çalır. Amma mən tamaşaçılara bir anons eləmək istəyirəm. Və biz şəkli çəkdirib paylaşmadıq. Çəkdirib paylaşalım, bu qonaqlarımız hələ gələcəklər. Bircə onu söyləyim ki, Zaur, sən də biləsən, sənin xəbərin yoxdur bundan. Sənin, mənim, bərabər onun yarısında evləndirdiyimiz bir ailə də bugün qonağımız olacaq. Hansı ki, o ailə iki nəfərdən ibarət idi əvvəl və artıq böyüyüb, hətta evladları böyüktü. Onları bugün görəcəksiniz evimizdə, diqqətli olun. Bugün çox sürprizlərimiz var, sənə də sürprizim var. Tərənə ilə sürprizim hələ aktual olaraq qalır. Dünən vaxt çatdırıb tərənə gedib çata bilmədi, çünki bölgələrimizdən birinə yollanırdı. Bugün artıq elə oradan canlı yayıma başlayacaq hazır olan kimi. Qapını sındırdılar. Sən Allah, ona qapını açmaq lazımdır. Bir dənə şəkil çəkdirib paylaşardıq da, uşaqlar. Qoy qonağı qarşıla sonra. Qapını açım sonra, yaxşı. Bak. Gözlə dənə səndə. Bütün sürprizimizi sən, bütün aləmi qatırsın. Ay yox, sən Hüseyin şükürüdür, bula dəlimiş ki. Yeni mən şükürüdür. Yeni mən idarə eləmək olur. Salam mələkim. Gəl, xoş gəlmişsən. Gecəyirəm. Hüseyin qubun, hara getdin? Bu sənkidir. Yaxşı, sən əməlli başlı xərcə düşdün, dünən aş, stalişni salat. Ondan sonra, ver mənə, mən qoyaram. Sən bunu götür, keç içəri. Bakın, ehtiyaçlı yerəydi, xoş İçində gəldiniz. İçində nə sabah? Sabahınız sabah. Sabah. Sənin gözüm, sizdə kür şahtı. Maaş almışam. Kür şahtı idi sizdə. Hə, qızım gəlmədi, biraz o nənəsi kimi biraz. Hə, onun neçə yaşı var? Ay Allah, dünəndən nənəsi qapalıdır, çömçəm məndədir. Qaynana bunu evdə nə tər saxlayır, mən bilmirəm. Çömçəm mənim əlimdədir, nənəsi kimi belədir, qapalıdır, belə şey yox deyir. Gəl, mən götürüm sizi. Gəl bir Zaur əminlə görüşək. Mən nə giymişəm, bu səfər şalvar görək. Gəl bir Zaur əminlə görüşək. Gələn kimi giyiminə qarışır. Səlam mələkim, ki bura, ki görürüm. Ki maç eləsin Zaur əmin. Gəl yanıma. Fərqi nədir, otur. Gəl Zaur əmin sər maç eləsin də. Otur. Haycan. Gəl bura ürəyim. Ədə.
Gel biz Avrami seni maç eləsin. Oy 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 ne şirindi Könül xanım. Gel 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 buraya gel buraya maç eləyim seni. Oy oy oy. Həmit də onu gördü. Oy sen de Zavrəmini maç elə. Git sen de maç elə Zavrəmini. Git git. Get sen de Zavrəmini maç elə. De qaqa geldi. Gel gel maç elə. Mamasının qucundan düşmürdü. Ha bu dayanan oxşamır nədirsə. Çox etməyin üstünə. Bu dayanan adam oxşamır. Ha. Hiss olunur ki psixolog övladıdır. Deyirəm hiss olunur ki psixolog övladıdır. Maşallah. Asıl bu sənin oğlundur. Süsən də Könül xanımın oğlu. Könül xanım hazır olun. Bugün Sevinç xanım üçün gələn olacaq. Bugün gələn olacaq, bəli. Az qalır. Mikrofonu. Mikrofona nə nə? O yubqadan sonra. O ətəkdən sonra bəli gələcəklər. Abi yazıb dünənlərin mini yubka giymişdi belə də, ətəyi mini idi. Allah dünənlər də. Mini, mini. Doğrudan. Mini. Yaraşırdı da, yaraşırdı. Mənə yaraşırdı. Sən hələ bunu İnstagramlaşmın paltarlarına bak görmə ona, mini ona şükür eləyəsən. Mini, mini. Qulağa, sən əvvəllər belə döydün ha, sən belə başqa cürə giymişsən. Yox, əslində əvvəldən elə giymişəm. Yəni düzdür, çox açıq-saçıq giymirəm, amma normaldır. Yaman belə fotosesiyalar, motosesiyalar. Adi çəkilən şəkillər də əslində. Türkiyə sən həmişə görmüsən milli paltarlarda, düzdür el məclislərində. Necə giyinmişəm? Yazıq qız ömründə bir dəfə belə yubka giyinmişdim. Ay, onu da burnundan gətirdim. Mikrofona. Sağ, bu yubka döyüldü axı, qardaş. Nədir ki o, nə balaca? Kofta, kofta. Burası yubka yadından çıxmışdı, giyməmişdi. Bulaşıq qısaydı, donum qısa. Valla sən hələ sakit durursan, böyük adamsan ha. Mən sənə bir dişim görürsün. Mənim canım dedi, nə ilə məliyəm onu? Qara sərdi nəsə olacaq? O dedi. Nə, biz başqaları kimi oynamırıq da, biz reallığı bir-birimizə deyə bilirik. Yox, amma Könül xanım, bir dəfə deyərlər də, siz dünən yalan olmasın, tamaşaçılar şahiddir. Mən deyim də, Günay dünənlər deyirdi ki, vallahi... Üç, mən əslində, mən məsələni götürməzdim. İki-üç dəfə istədim mən canlı. Mən nə qədər sakit olsam da, amma mənim beynim çönərdi. Mən artıq biraz belə cavabımı ağırlaşdırardım. Sevinç xanım amma belə normal qarşıladı. Mənim öz yerim. Bir deməyəm. Bir kənddəndir. Yaxın kənddəndir. Əsəbləri doğrudan çox səbirli insanları mən sevirəm. Əsəbə toxunacaq bir söz deyil. O bilir ki, mən zarafat edirəm oyla. Onu çox istəyirəm onu. Məsəl üçün, biz qızlarla, mən məsəl üçün Şəbnəmlə, Zeynəbdən başqa kimsə artıq belə bir zarafat eləsə, mən heç vaxt götürmərəm. Yəni həmin yerdə dava düşür. Nə zarafatı eləyiblər ki? Amma belə məsəl üçün, qızlarla qızlardan başqa aləm dəyər bir-birinə. Nə qarsan da? Oy, o dalaşmağımızı deyirsənsə, hə, o pisdir. Biz çox pis dalaşırıq. Dama baxırda yəni... Ay, ona görə istəmir. Bir-birinizdən çox tutalaşdır. Yox, bir-birimizdən yox. Bəkimdən dalaşdır. Quraqla. Ay, sən iki gün reyting edirsin, TikTok-u, Instagram-ı, YouTube-u partlatıb, səhərsi günü çörəyiniz dizinin üstündə olan adamlarsın. Səhərsi günü qızdan qırdınız bir-birini. Sən oxumuşdun, sən oxumuşdun. O, birisini deyir. Yox. Kim? Zara, o, birisini deyirdi. Yox, niyə ki? Nəfəsi deyirəm də ona. Hə, nəfəsi. Nəfəsini nə? Yox, nəfəs haqqında heç nə demədi. O birisini deyirdi. Onu tanımıram. Sən Allah Zeynəbə demə, bu dəqiqə Zeynəb yuxuludur. Mən yuxulu deyiləm, mən bilmirəm nə danışıram. Yox, o yuxuludur. Bunlar söhbəti fırladırlar. Mən bilmirəm. Fırladırlar. Yox, mən başa düşürəm. Xəbərin var da, hə, xəbərin var. Ha. Mən kiməsə söz demişəm yoxsa yox? Oturduğum yerdə mənim adımı çəkdilər. Mən nə etməliyəm? Mən niyə elə eləsəm? Bax yaxşı, gəl biz duet ortağıyıq deyək ki, hə. Mən məsələn durduğum yerdə niyə çıxım efirdə deyim ki, belə də nə belə. Zar, Allah haqqı var elə. Mən sənə bir söz deyim. İndi biz reklam arası hər şey danışırıq. Duraq onu efirdə danışa. Yox, olmaz. Uşaqlıq eləyir. Deyirəm mən danışıram. Yox, olmaz. Mən danışıram. Mən dünən də demişəm. Kim mənə desə ki, demə, onu demirəm. De dedi, çox sardı hamı bilmə. Biz oturuq onda hardasa bir məkanda söhbət eləyirik. Hansısa bir məkanda söhbət eləyirik. Biz onu bəyəm çıxıb efirdə danışmalıyıq. Nə danışıb? Mən bilmədim. Məsəl üçün də nəfəs uşaqlıq eləyib. Və yaxud da nə bilim, nəsə deyib də o sözü. Ki, mən Zeynəbə dəstək oldum. O sözü deyib. Sənə nə gəlib bunu efirdə deyirsən, sən niyə deyirsən onu? Onu kim deyib ki, nəfəs onu kim deyib? Obisi qız deyib onda. Obisi duet ortağı deyib. Nəfəs obri duet ortağı. Vəfadan söhbət gedir. Nəmə qızdan da, hə. Və o qız məndən də qabaq, Türkana da söz atır. Türkanla da dalaşır. Türkanın da qabaq, başqa bir müğənni ilə dalaşır. Söz atmaq yaxşı bir şeydir. Valla mən o qədər... Bunların içi doluymuş ki. Yox, yox, doğrudan. Noruz bayramında silkələrin, tökülün, hamısını danışın. İstəmirəm, barışın, barışın. Doğrudan mən istəmirəm ki, məsəl üçün, tamaşaçı, yəni də, deyirə o üzü göstərmək, o ehtiyac yoxdur. İnanırsınız ki, insan doğrudan oturduğu yerdəki o söz söhbətlər,
Ya, oturmuşdum da, oturduğum yerdə elə mənə də elə bir şey oldu. Durdum. Hə, bir mahnının söhbəti getdi, ondan sonra da bu yaxınlarda elə bir hərəkət elədi ki. Hə, elə bir hərəkət elədi ki, düz deyil, o insan cılızlığıdır. Mən sizə bir söz deyim. Kimsə kiməsə, məsəl üçün, oturduğu yerdə bir şey, deməli o insan cılızlığıdır. O insanın, belə deyim, qavraması ora qədərdir. Ondan o tərəfəsi yoxdur. Nə baş verdi ki? Mən onu açıb ağartmadım, heç istəmirəm də o barədə. Bax, bizdə bir dənə bir şey var da, Günayla məndə. Biz birdən məsələn nəyəsə emosionallaşırıq, tez gəlirik otururuq. Dedik, gəl danışaq görək, öz aramızda bunu yıxaq, sürəyək, suluyaq, danışaq, tutaraq, başqa yerdə deməyək də. Emosiyalarımızı öz aramızda o adama qarşı çıxardırıq. Nəyi var sözümüzü deyirik, ondan sonra sakitləşib oturur. Məsələn, bir insan bizə qarşı biraz belə səhv hərəkət eləmişdi. İndi bilmirəm, bəlkə onun hərəkət öz ailəmində düz eləmişdi. Amma yəni bizim ona olan münasibətimizin qarşısında biz onu gözləmirdik. Və bir müddət demək olar o insanın nə zənglərinə cavab verdik, ondan uzaqlaşdıq tamamilə. Və bir iki gün bundan qabaq elə ikimizdə də eyni bu hiss yarandı ki. Dedim, məsələn, Allah zəhvur günə danışa bilir. Dayım qızı deyil, əmim qızı deyil, xalam qızı deyil, doğum bacım deyil. Mən ondan niyə inciməliyəm, mən ondan niyə inciməliyəm. Günə cavab verməyəndə susursan. Bə insan susur da, indi öz abrından, həyasından. Məsələn, mən susuram da öz abrıma, həyam. Amma susursan elə bilirlər ki, qorxursan, cavab vermirsən. İnsanı başa sala bilmirsən ki, mən abrım, həyam var da utanıram. Onun tamaşaçı qarşısında, evdə anam, bəlkə Allahın dostu, milyard dəfə mənə tapşırır ki, birdən eləyərsən, birdən danışarsan, eləmə. Qoy, nə deyirlər, deyirəm, mama, o dözə bilmirəm. Ya artıq dözmək olmur, başa düşürsən necə? Mehriban münasibətin qarşısında, hə, hər zaman yəni, mehriban görmüşük, bərabər görmüşük. Niyə mənə pis deyirsən? Mən bilmirəm nə deyib, hiç izləməmişəm, nə yalan deyim. Türkan elə pis qızdır, Nihayi bacı, mən sənin eləmişəm. Amma bilirəm ki, narazıçılıq var aramızda hal-hazırda. Oturduğu yerdə çevrəsində, efirdə çıxdı, məsələn, bu Allahın da olsun, heç kəsiz deyil. Ətirlərə baxdım, heç kəsiz adam adam ölçürdü. Ətirlə, ətirə də baxdım, adam ölçürdü. Valla Günay da orada mənə yaxşıdır, bu heç kimi, yəni nə pis deyil. Məsələn, pis adam olur sevinç kimi, əlim boş gəlir ömrüm. Dünən, Kifayət xanımı buradan salamlayıram, Kevin xanım. Kifayət xanımı buradan öpürəm, bağırma basıram, çox sevirəm də o xanımı, hər biriniz mənə əzizsiz. Bizim Kifayət xanım bizimlə səndə ekspert qismində çıxış eləyir. Çox savadlı, çox kübar bir xanımdır. Dünən o ətir sözünü söylədi Zaurana. Çox gözəl bir söz söylədi Zaur bayrəsində. Əslində Zaura o bir ifadə ilə, belə zarafatiyana deyilmiş ifadə ilə o qədər sənin xarakterini açdı ki, deyir Zaura uşaq oları, deyər ki, məsələn, yeyəcəm bunu, ki, mən bunu istəyirəm, dildə deyə, amma istəməyə. Sən nədir, bəyəm, ətrə ehtiyacım var, nəyə ehtiyacım var, bunu deyirsin. Əvvəl mən elə idim, deyirdim ki, neynirəm, hədiyə falan, indi ilə havalanıram. Kimisə əli boş görür və başıma daş düşür. Allahım üçün, qapı açılır, kimsə əli boş girir, istəyirəm qapını olsam, qayda gələm mənə. Nəyə gəlmirsən? İndi elə insan ola bilər, imkanı olmaya bilər. Yox, o başqa, imkanı olanları tanıdır. Patnosum hanı, sən ancaq dilindədir. Burada qalır bu mənlə. Nəyin qalır? Patnosum, patnosum da. Bələ patnosuna görə belə eləcək, kaşlokuna görə bu zədən ağar. Yəni ki, buradaydı, dünən gətirdiyimi götürdü, amma patnosumu tapa bilmədi. Vay, evimiz yıxıldı. Hə, axtarıb taparsın. Amma öncədən gəl bir o hədiyəni açaq, görək orada nə var, çox maraqlıdır. Yəni, maşallah olsun, Zeynəb bir dənəsini oxusun da olar, sonra açaq da. Zeynəb bir dənəsini oxusun. Könül, hazır olayım, tam səmimi deyirəm, bax, Allahımıza and olsun. Mən də qoytaram, niyə yığım, dünənki rəsmən, rəsmən. Dünənki dona görə gələn var. Bəli. Donuna görə yox. Özməyir. Niyə adamın özü şəxsiyyəti var? Özü gözəl qadırdı da, yəni o göz, qaş, kimdə olsa gələrdi. Amma lan bu qız bir qırıq buradan belə, biraz. Nə olacaq ki? Biraz da yuxarı, biraz da yuxarı. Nə olacaq ki? Da yuxarı deyilir. Geyimlə, geyimlə, valla heç nə ölçülmür ki. Ürəyiniz necə istəyir, necə rahatsız, elə də geyinir. Təmiz olsun. Valla mən bugün 4 taxta yufqalar olur deyə və nənələrimiz. Ondan rahat olacamsa, mən onu da geyinəcəm. Sabah buradan rahat olacamsa, bunu da geyinəcəm. Heç kimi qınamaq olmaz. Nə olar, xaricdə, valla gedirik, hamı hər şeyi geyinir. Heç belə baxan, heç palçı geyinir. Hər kəs özü bilər, mən sevinci icazə vermirəm. Ay, sağ ol. İndi aranızda bilmirəm. İstəmirəm, mən neyinim? Yəni, köylü xanım istəmir ki, mən geyinim elə. Bunu kimi alacaq bundan sonra, nə arayacaq? Alacaq biri gəlir. Gəlir. Yo, yo. Yo, səninki gəlir. Siz 100% evdə qalasınız, sizi bilirəm. Yəni, sən, o ümumiyyətlə... Yo, yo, yo. Mən hazırlaşsın, məsəl üçün, Türkan.
Məndən sonra mütləq Türkan hazırlasın. Vallahi istəmirik. Özümüz qazanırıq, özümüz ailəyə baxırıq. Vallahi da bir adamı da gətir yük elə. Hə, neyindirəm mən? Pulumuzu qazanırıq, ailəmizə baxırıq. Vallahi iş ev, iş ev. Heç istirahətə bir stəkan çay içməyə vallahi zorla. İndi təsəvvür elə ki, məsələn, nə edirsən, nələr baş verəcək. İnsan bir yerdə yorulur da. O rahatçılığı istəyir, ailəni istəyir, dincəlim istəyir. Həmişə də qadın işləyim, işləyim, işləyim. Ona görə ailə istəyirik vallahi ki, yəni heç olmasa bir dəyişiklik. Ay, psixologun uşağı, otur aşağı. Yaxşı ki tək də oxuyub bu mahnını, gəl. Elə. Bənə. Sonuncunu paylaşdı. Bilirsən, nə mənim bu dəqiqə? Mən sənə deyəcəm. Hə, yaxşı. Mən sənə deyəcəm. Paylaşım nə yazın?
Paylaşım ne yazın? Neynəsinləri? Bu mikrofona danışsınlar da. Qoy səsinizə tamaşaçılar da eşitsin. Yəyəm ağrı da sizə lafala. Niyə bizi umsundurursan ki? Adam istəyir getsin, uşaq gəlsin versin sizə. Şəbnəm deyir ki, Şəbnəm deyir ki, Zahur Şəbnəm deyir, mən dünyaya gətirim deyir uşaqlarına, rahat olmayın. Valla pisdir, pis fikirdir o. Valla ya aranızda biri aktivdirsə qoy eləsin də, nə fərqi var ki? Yəni o hərəkətdir, Allaha qurban olum. ATV-də. Hərəkətlidir bu adam. Söylüyor. Biz söylüdür. Bir iş gəlmir əlimizdən. Şaza Hacı Leylək gətirəcək, yoxsa Leyləksiz Hacı gətirəcək. Şəkli paylaşıram və bölgələrimizə səslənmək istəyirəm. Bilirəm, Zaurla Günaydın sizin sevimli bir ailə deyilsinizdir. Gəbel Eləyək, kim hansı bölgədəndir sən? Gəncə. Gəncə. Cəbrail. Cəbrail. Bakı. Bakı. Gəncə. Köyün xanım. Bakı. Fatma, Bakı. Bakı kəndləri. Sən. Bakı kəndləri, Qafan. İravan, Qafan, Bakı. Qafanlı, Bakılı. Məndə ki, Dərələyəz, Qarabağ. Sən. Dərələyəz, Qarabağ. İravan, Qarabağ. İravan, Bakı. Gəncə. Cəbra, Qarabağ. Bakı. Bakı. Hadi Qarabağ gedir. Gəncədən. Mən bu şəkilə aidiyyəti nə idi? Nə yazın? Biriniz Gəncədən olasınız, biriniz Bakıdan olmayasınız ki, barışsınız. Onda yazıram. Siz hardansınız? Gəncə. Siz hansı bölgəmizdənsiniz? Siz hansı bölgəmizdənsiniz? Aa, maraqlıdır. Yəni yaşadıkları bölgə yox. Əslən hardansınız? Əslən. Siz əslən. Arzu nətərsən, nə var, nə yox? Arzu bayaqlarım belə qəfildən gəldi, girdi içəri. Reklam arası gəldi. Xoş gəldin, səfa gəldin. Sənə bu gün sürpriz var, Arzu. Arzu, hamı sənə o qədər dünən tərifləyirdi. Hər kəs səni tərifləyirdi. Yanar, Yanar, gəl bura. Şəkli paylaşdım. Zaur Günay Instagram səhifəsinə keçə bilərsiniz, əzizlərim. Allah sağ bax, belə bir uşaq qismət eləsin. Amin. Görün, bir dəri bir sümü. Deyirəm, nə yaxşı sən belə arıqlanmırsan bundan, bu uşaqla. Dalınca qaç ora, qaç bura, qaç ora, qaç bura. Mikrofonu götür. 52 kilo arıqlamışam da, yenə arıqlayıb. Onsa bir dərbi simik qalmışam da. Boyu var da, boyuna görə yaxşıdır. Qız yəqin kömək eləyir də, sizə 14 yaşı var, maşallah. Qızım baxır da. Sizə dilavər çox kömək eləyir. Bu məncə sonradan dünyaya gəldiyinə görə onu ərköyün eləyiblər. Ərköyündür, hə, biraz ərköyün eləyiblər. Biraz belədir, hiperaktivdir. Bəli, bəli, bəli. Bakılı Qobu kəndi, eşq olsun Qobu kəndinə, sevirik. Günaydın gözəl cütlü, Gəncə, Oğuzdan, Ağdamdan. Gəncə, Qərbi Azərbaycan, Lənkəran, Gəncə, Xan Lənkəran, Lahıcıdan salamlar, Masallı, Şəki, Qəbələlilər yazır. Günay, Zaur, sevilirsiniz, çox sağ olun. Çox sağ olun. Leyla Məhmədova. Gəlin bura. Ablarım mahnısından bir dəyəm, deyəm, Zeynəbin bayaqki mahnısı yaxşı idi o şeylə oxudu. Əsli, Qara Qız. Fonda verin, hə. Gözəl Astara, Sumqayıt. Mən bir şey deyim. Gürcistan mahalı. Mən Arzunu bir daha dünənlərim kəşf etdim. Yo, o Zeynəbin, Zeynəbin. Zeynəbin deyir. Kuryədən Zeynəbin deyir. Niyə görə mən o qızı kəşf etdim? Nəyini kəşf elədin? Yəni, bax, ona heç kəs demədi ki, dünənlərim. Günay, heç kəs Arzuya dünənlərim demədi ki, dur bu qabları bir-bir, məsəl üçün, nimçələri. Mən orada əyləşmişdim. Sevinç xanım, siz inanın, təkcə sizin yox, tamaşaçıların da gözündən qaçmıyor. Həqiqətən də, sağ olsun Arzu, valla. Çox imcanlı, ailə canlı xanımdır. O dilin kim, o dil dilçəyim də var. Yəni ki, həqiqətən də, yəni o diri həm... Türkən, eşidirsən? Burada, Sevinç xanım. Biz ekspert kimi olanda, yəni burada deyəndə ki, bizimlə sən eviniz, bura indi evinizdir də, ATV kanalında bizimlə sən də olanda, orada siz inanın ki, Arzu kiməsə tarif düşəndə, həmişə deyir ki, bax, mən evdə bu yeməkləri pişirirəm, mən bunu eləyərəm, mən məsəl üçün istəyirəm ki, yoldaşıma qulluq eləyim, o qazansın, gətirsin, mən pişirim, düşürüm və hazırlığını görürüm. Əslində, Sevinç xanım. Necə deyərlər, biz ruslar deyirləri, pribatnisi eləyir. Deyirəm, sənin hər şeyin yaxşıdır, qorusu çox danışanda səsin qadan başına. Hə, demə daha, fikirləşirəm, o cürlə Azərbaycanca danışanda qarışdırıram ailə. Niyə, sən hansı dillisən ki? Rus dilliyəm, yəni orta məktəb rus dilliyəm, fikirləşirəm elə, bəli. Amma Azərbaycanca danışanda fikirləşirəm, biraz belə. Yox, səsinin burasına sarsan, adam başına düşür.
Ne danışırsın? O kadar kışkırmışam ki. O kadar kışkırmışam. Məncə o peşə xəstəliyidir. Sevinç xanım səsini çatdırmalı siz. Sevinç xanım. Məncə bu sizdən... Dəyənməyəcək, qoy desin. Bilirəm, bilirəm. Sonra. Peşədən irəli gələndir xasiyyət. Bu 30 dəqiqə yox, 40 saatdən sonra da qayıdıb gəlib eyni şey deyəcək. Asla danışın, səsinizi eşidək. Yəni mən arzunu bir daha kəşf edəcəm. Bu başqa məsələ. Mən arzunu, sağ ol arzu. Dünənlərim sənin süfrəyə gətirdiklərin, nimçəyə gətirdik, boş qabları düzməyin. Dedin, 6-cı dəfədir. Allah haqqı, dünən də demişəm. Xoşuna gəlir, xoşuna gəlir. Xanım xatınlığı xoşuna gəlir. O qız tarif düşüləsi bir qızdır. O qıza həqiqətən də mən istərəm ki, bir gözəl tarif düşsün. Bu Novruz bayramında. Tarif yox, talib. Talib, tarif deyirsən. Tarif dedim, çıxdı Helen içində. Keçən səfər bismillah demişəm, bismillah çıxıb. Komentarilərdə baxıram, görürəm, yazıblar Helençinə. Nəysə, könül, canımsan, mənim üç kiləşəm ki, daha bu mənim axırıncı efirimdir. Mən fikirləşirəm ki, bu mənim sonuncu efirimdir, zavar mənə daha efirə çağırmayacaq. Niyə? Fatih yataq otağına falan da gedir. Fatih! Qoy geçsin. Gəl bura başına durma, Fatih, gəl bura, gəl bura ürəyim, gəl əminin yanına. Gəzir də öz üçün otaqları. Gəl əminin yanına, deymə də uşaqdır, gəzir də öz üçün, nə işin qalır canım? Hərəkətdir. Dağıt, dağıt, dağıt. Hiperaktivdir də. Dayın evidir, dağıt. Buyur. Sənə görə... Kimsə gəlir. Gəl, məhnə deyə. Ay, könü çox maraqlıdır, kim gəlir? Ona gəlmək deməzlər, hə, Zahar? Hay, ona gəlmək deməzlər. Ona nə deyərlər, Zahar, ona nə deyərlər? Zeynəb, qaçıb gizlənərim, yəni məni gizlədərsiniz. Sən neçə yaşın oldu sənə? Hə? Neçə yaşın oldu? Ay, bilmirəm. Sən Allah neçə yaşın oldu? Ay, bilmirəm axı. Yanvarda olmuşam. Bəlkə yalandan yaşın gizlədib, nə üzünə vurursan ki? Ha, nə olar ki? 55 var. Hə, biraz. 60. 58. Hə, biraz kiçik. 57. Hə. 57 yaşım var. Bəli. Mənə elə gəlir ki, sən buna fəxr eləməlisən. Bəli, niyə də fəxr eləməlisən? 57 yaşından fəxr eləməlisən. Niyə də yox? 57 yaşı var, gedir. Evet. Türkan bir evet, arada vaxt elə ay Türkan. Arada yazır ki, hamınızı çox sevirəm. Allah hamınızı qorusun. Çox gözəl qonaqlarınız var. Süpersiz. Sevinç Əfqan yazır bunu. Və elə bu ada oxşar da bir adla onun yarısında evləndirdiyimiz bir cütlük bugün evimizin qonağı olacaq. Bugün sürprizlərimiz çoxdur. Bunun hələ bir sürprizi var. Mənə gələn görək kimdir. Gəl qarşılayaq da onu. Sənin iki sürprizin var. İki niyə? Səni belə çikini bilən, bikini bilən, nəyin var hamısını bilən, səni belə nətər lazımdır, yaxşı tanıyan bir adam gəlir. Ooo. Gəlsin də, gəlsin də, ölmüşəm bəyə, mən buradayım, mən buradayım, qorxma. Siz gizlənim misin? Qorxma deyə. Yox, gizlənir ki, bacısı ölüb ki, onun gizlənsin. Qorxma deyə, dünə yazı qız qiyabır elədi. Üçün deyilə getdilər onlar. Özü bəli. Niyə? Beyni bak keçirdi. Mikrofona da nə? De beynim imam gibi, biraz beynim bak keçirdi. Ay Allah, bu padarkaları yıldı, gətirdi sənə. Ya. Ha, bu mənim axırda burada bankrot eləyəsən. Məni işə salacaq. Bunu da bizdə sən Allah görməsin. Allah qorusun. Çox şirindir. Anasına çəkir. Amma zahirən sizə oxşamır. Yəqin atasına bənzəyir. Atasına çəkdik sizə. Eləyəcəyik indi. Sənin saat neçədir? Elə 11-dir. 11-də gələcəkdi. 11-dir. 11-0. Qoy onu dəvət eləyim gəlsin sən Allah. Ay mən qaçım gizlənirəm. Yenə gizlənirəm. Dur gedək qaçaq. Kimsə gəlir gizlənirə. Niyə gizlənirəm? Gir stolun altına. Hə girəcəm. Gir. Girərəm, gizlənərəm. Gir stolun altına, gələm. Ay qızlar. Bilmirəm kim gəlir. Ay Zaur. Bunlar da... Zaur, o gün xınada səsi mənə elə qulağıma dəyməmişdi. Bugün, yox, məncə həyəcandan elə danışıram, ölkəmlə danışıram. Xoş gəldiniz. Xoş gəlmişsiniz. Xoş gəldiniz, xoş gəldiniz. Ay maşallah, siz iki nəfərsiniz ki, maşallah, sağ salamat. Allah qorusun, Allah qorusun. İstəyirsiniz, biz kömək eləyək sizə, çıxardacaqsınız bunu. Sağ olun. Əla, sən onu as. Görə necə qarşılayacaq sizi? Çox istəyir sizi. Həqiqətən çox istəyir. Yoxsa elə dildə deyil. Sən ondan evdən ötər yaşayırsan bir yerdə. Amma ki, bugün səssiz, belə bilmirəm ya həyəcanlanıb nədirsə. Çox möhkəmdən dağıb. Doğrudan. Deyir, həmişə belədir. Doçka. Sağ ol. Bu mənim qızım. Bu, bunun gəlinidir. Gəlinidir, gəlinidir. Ay, qızım. Hoş gəlmişsən. Gəlmişəm səhərdən getmişsən. Hara getmişsən səhərdən? Gözləyirəm səni səhərdən. Gəlin belə olaraq. Ailəm dəyir bir-birinə. Ailəm dəyir bir-birinə. Mən səhərdə bilmirdim ki, mən sənə axı konum yazdım, konum da attım. Dedim ki, mən buradayam.
Hə, sağ ol gülləyəm. Səni səhərdən gözləyirəm. Harada gözləyirsən? Evdə. Görsə həyətə düşüb gəzməyə, o da səhv salıb. Yox, pis yerə getməyib ki, bura gəldi. Hə, bura gəldi. Nə Zavru tanıyırsan da? Ay, Zavru tanıyırsan. Sən harada tanıyırsan gəldi mi? Zavru. Zavru, sən bunu hardan tanıyırsan? Mənim gəlinimdir. Bilirəm. Hardan? Mən dəvət eləmişəm. Yox, dəvətdən başqa. Onlar tanıyırlar bir-birilərini. Baxın, baxın. Yox, sən yox. Evlənməmişdən əvvəl tanıyırdı. Özü mənə dedi, gəldim. Maraqlıdır. Amma indi yadınıza salmazsınız. Universitet? Yox, yox, yox. Məncə, universitet üçün bağlıdır. Molda yox. Hə, Molda deyildi. O vaxtda bir tükən var idi, Mikura Pearls, bəlkə yadınıza düşər. Siz xanımıza hədiyə alırdınız. Nənə, üzüyü almışdı mənə. Yox, qolba xanım. Səmlə bax, dinə. Subay vaxtıydı. Evli olanlar nişanlı, nişanlı olanda. Bir bayram. Evlənmişdi. Yox, evlənməmişdi. Yox, nişanlı idi. Onun yarısının vaxtı idi, mənə kaliyi almışdım, bir də qolba mirvari. Bəli, bəli, mirvari. Bəli. Ayşə tağlasıdır. Ay könül. Yadıma düşdü. Hoş geldiniz, hoş geldiniz. Çok qəşəng idi. Özü seçmişdi onu, yoxsa siz kömək eləmişdiniz? Mən kömək eləmişəm. Çok qəşəng madə. Amerika səfirliyinin yanında. Bəli. Ha, yadıma düşdü. Gördün, həmin xanım idi. Bu da mənim gəldimdi. Sən oralardan mirvari alana oxşamırsan. Mən almamışam. Mən düzdür, mirvari almışam, amma ki oradan almamışam, başqa yerdən almışam. Deyirəm də, sən hardan gəlib onu tapırsan, mən bilmirəm. Gəlini mən tapmamışam. Sən mənə bir dedik görüm. Sevinç xanım üçün bugün bir qismət var da. Sən arzulayarsan o ailə həyatı qursun, yoxsa yox? Yox, mən istəyirəm. Məndən qalsın mama. Ay sağ ol. Əlbəttə. Nəsə bu söz Sevinç xanımın xoşuna gəlmədi. Xoş gəldiniz. Gəlin. Gəlin keçin çay verin. Mama istəyir. Gəlin keçin. Yəqin oğlum öyrədim göndərim bura. Mama istəyir. Sən elə buradan əyləş biraz. Çay ora qoyarsın. Gəldim. Mama dedir. Mama dedi. Dedi. Mama geri. Dedi mama. Dedi. Mama yoxdur. Otu gəlinimdir. Ay Türkan bu mənim gəl. Könül, bax bu mənim gəlinimdir. Allah xoşbəxt eləsin, Allah saxlasın, Allah var eləsin. Mən günümə bayılıb əlim ağrısını. Deməzsən, hə? Ver görüm hələ tərənəni. Qoşuldu, Sevinç hazır. Hə, bir kəlmə sözü var. Ay tərənə, ürəyimiz çıxır. Tərənə, eşidirsən məni? Tərənə, bəli Zahar bəy. Sabahın xeyir. Xeyir olsun. O, şeydə, hamısı xoş gördük. Tərənə, o nağıllarda bir şey var, deyir ki, 40 gün 40 gecə yol getdim, dərə getdim, təpə getdim, düz getdim. İndi də görürəm belə kənd həyatı var orada. Nəsə kəndin içində gedirsən. Deyir Zahar bəy, ömür bitər, yollar bitməz. Elədir. Yollardayıq. Sağ salamat təki. Tərənə, Şəkimizdəyik Zahar bəy. Şəkidə. Şəki. Gözəl bir kənddəyik Zahar bəy. Gözəl bir kənddəyik. Belə yaz havası duyulur, yazın ətri duyulur. Ürəyə açılır. Nə bilim, quşların cəhcəhi. Tərənə, sən axşam harada qaldın? Çox belə yaxşı əhval ruhiyyədəsən, nə də? Tərənə, harada qaldın sən? Sir deyilsən. Bərdədə qaldıq. Bərdədə. Bir dəyərli insanın qonağı olduq. Nə gözəl. Çox gözəl ailəsi var. Sağ olun, çox yaxşı qulluğumuza dayanlar, təşəkkür edirik. Tərənə, mənə maraqlıdır ki, bax indi Şəkiyə gedirsən. Mənə maraqlıdır ki, bu insanın sənətindən, peşəsindən xəbərin varmı? Ümumiyyətlə, Sevincə görə gedirsən də, mən bilirəm. Bəli, bəli, Sevinç xanıma görə gedir. Zahar bəy, danışmışam. Yoxsa mənə görə gedirsən. Telefonla danışmışıq. Kimə görə gedirsən sən? Mənə görə gedirsən, Sevincə görə gedirsən. Ay, Tərənə, biz nə danışmışdıq? Xəbər kinizə də aiddir, belə deyim. Həm Zahar bəy, həm Sevinç xanıma. İkimizə də. Mənə getmirəm, Ah, gördüm. Görürsən, gördüm bacı. Gel onun yanında. Sağ ol bacı, sağ ol. Sağ ol. Tərənə görüşərik. Tərənə, Türkan da istəyir. Türkan deyir, mən istəyirəm. Türkan da istəyir. Türkan deyir, mən də aldım. Xəbər hamvuz üçündür. Hamvuz üçündür xəbər tarifi. İndi deyir hamvuz üçündür. Hamvuz üçündür. Mən başa düşünürəm. Dünəllər bəri çox aldı bu xəbər. Nəfər oldu? Yox, yox. Sevinç üçün bizim ayrıca bizim işimiz var. Adam rəsmən gəlir, bu ayrı. Tərənə mənə görə gedib, indi hamıya keçibdi, onu bilmirəm niyə hamıya keçibdi. Mən də onu görəm. Deyir Zeynəb, sən də ərə getməkçisən. Görürsən kim kimə sual verir. Gör dünyanın arasıdır. Gəl bizim balkonumuz var, çıx istəyirsən orada bir hava al günə. Gedim dünyanın arasına. Dayı demir, mən illərdir istəyirəm. Can, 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 can.
get, get. Allah kızım, kısmet get, eləsin. Tərənə çatan kimi mənə xəbər elə günən. Mən bir söz söyləyim. Bizim təbii ki, bunların zarafatı Sevinç xanıma aid olan məsələdən başqa. Yəni, Zaurun dediyini deyirəm. Biz zarafat eləyirik. Yani, amma bütün xanımlarımız xoşbəxtliyə layiqdirlər. Mən arzulayıram, bax, buradakı xanımların hamısı, subay xanımlarımızın hamısı. Təbii ki, həyatda evlənmək, bu insan özü içdən xoşbəxt olmalıdır. Evlənmək, ailə qurmaq o demək deyil ki, sən xoşbəxt olacaqsan, səndə hər şey 100% əli olacaq. Amma sənə də bir qulaq yoldaşı lazımdır. Və bu, ailə gözəl şeydir. Heç bir qadın tək qalmasın. Bunların qulağına nə? Nə qədər çox imkanı da olsa, nə qədər çox tanınmış da olsa, bir qadına mütləq şəkildə həyat yoldaşı lazımdır. Əlbəttə lazımdır. Mən istərdim, qızlarım geçsin. Çox istərdim. Zeynəb, sən onu oxuya-oxuya eləsən, sanki bir ağı demiş kimi çıxacaq. Bir dənə de onu. Zavr, zavr, bax. Bizə azıq döylüm, ay zavr. Ay, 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 ay. Başa düşürmə. Arxasını gətir. Biz də ərə getmək istəyirik. Biz də ailə qurmaq istəyirik. Ay, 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 ay. Dəsmallar. Dalın sən gətir, dalın sən gətir. Dalın sən gətir. Dalın ardı gəlsin, ardı gəlsin. Dalın gətir, ay, Türkan. Dalın qaraldı. Sən Allah, Türkan, ay, Türkan. Türkan qoşul, bacı demədən. Ay, bacı, mənim qarım qaralır belə şeylərə, yox. Ay, həyatı qıraq. Bizim də qulaqlarımız sevinsin, ay, Türkan, ay, Türkan. Adam ərə gedəndə qulaq niyə sevinir? Bəs demir qulaq yoldaşı. Deyir evdən səs gəlsin də ona görə. Onu yaşlı adamlara deyirlər, qulaq yoldaşı. Biri də sənə. İllərdir bunun qulaq yoldaşıyıq. Valla qulağımızdan qan gəlir Razilə. Bu yaşda yaşlanmışıq bizdə. Ay zavur, görünüşümüzə baxma ay zavur. Neçə yaşın var ki sənin? 33. Səni? Ay getməlidirlər də. 34. Buy. Yalan deyil. Amma o yaş sizə verməzsən axı. Heç vermərsən. Bizə meç o yaş vermirlər. 24, 25 maksimum. Hamı bir-birinə oxşadır. Oxşuyuruq da. Mənə yaşıdırlar bunlar. Bu yaxlar tüfrən qabağında ağırışıyırlar. İndi deyir nəfəs ürəyimizdir. Yoxdur, o birisi ki nəfəsə? Deyirdi, sən səhv salırsan. Aa, sonra sən mən qalmaqalasan. Mən nəfəsə nə dedim ki? Ha, nəfəs demiyorsun. Hə, hə, hə. Mən başa düşmürəm. Mən valla bu mövzuda bilmirəm nə baş verib. Görsən Zeynəb özü bilir. Mən nəfəsim sən Allah adını mı çəkdim Zavur? Sən nə varmasın? Mən tutdura bilməmişəm hələ beynimdə. Zeynəb dedi ki, mən hələ çatdım. Nəfəs başqa bir səhv eləyibdi də indi. Kimisə yanında bir söz deyibdi. O da çıxıb onu efirdə dedi. Hə də ağzına gələn danışır. Ona quş deyib deyirlər. Nəfəs quşçadır. Onu kimisə yanında deyib. O da çıxıb efirdə deyib. Mən nəfəs haqqında şey demədim. Niyə? Bəs onda sən elə bir əslində sən səhv eləyirsən. Deyən barışıblar, deyə. Əslində sən səhv eləyirsən. Sən məndən çörək kəsmisən, duet oxumusan, milyon qazanmışıq. İndi milyon olmasa da tamaşaçı milyon. Tamaşaçı. Yəni kütlə orada gəlib baxıb da o boyda. Ha, uğur qazanmışıq. Sən niyə gedib mənim sözümü başqasının yanında danışdın? Ondan küsmüş də deyirəm, indi barışıblar deyəsən. Bəs mən də nəfəsə onu dedim ki, sən niyə belə demirsən? Deyir ki, qullanırıq. O nə dedi bə? O da nə bilin, başa saldıq da bir-birimizi, başa düşməyə çalışdıq. Nə bilin valla. Həbs, inşallah yaxşı olur. Allah, hər şey yaxşı. Bir nəfəsə zəhv vur hələ. Yatıb o, yatıb. Yatmaz, yatmaz. Həbəri daha yaxşıdır. Niyə yaxşıdır? Çox sağ olun. Deyir ki, belə daha qəşəkdir. Çox sağ olun, təşəkkür edirəm. Qəşəng qızıq. Nəfəs. Bir dənə yut görə hələ. Allah xoşbəxt eləsin. İnşallah. Yatıb o. Yatıb o. Hara yatırsan da, nəyə yatmaqsan? Ay uşaqlar, arada bir fikriniz burada olsun da. Mənim telefonum. Kimin telefonu? Ha, getdi o telefon, getdi. Yaxdan çəkir alınızı. Məncə bayramdır. Bir açıqlama gətirmək lazımdır. Yox, belə selektor da qoy günə. Qoyacam, qoyacam. Qoy bir götürsün də telefonu. Bəlkə yatıb, bu vaxtı yatarlar da. Yatıb yəqin. Yo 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 o yatır. İşdən gəlir, yorğun olur. Gecə. İnşallah bir gün gələrik Veli Şah. Siz barışmısınız da. Şükür Allah hər şey yaxşı. Onu birazdan qoşarıq onu efirə. Hə, mehriban olun. Mən hələ indi çatdım ha. Allah indi çatdı ki, deməli sənin dediyini gedib kiməsə deyib, o da çıxıb efirdə deyib. Nəfəs, nəfəs. Başqa bir adama bir söz deyib. Hə. O qız da götürüb onu efirdə deyir. Hə, başa düşdüm. İndi başa düşdüm. Amma sizin aranızda olan sözü deyib də. Yox, yox. Ki, elə bir kimsən ki, Zeynəbə mən dəstək oldum. Hə. Zeynəbi mən tanıtdım, belə bir ifadə. Nəfəs deyib. Hə, nəfəs deyib. Sən elə bu oydaqdan oxuyursan. Allaha qurban olum, Allah insana dəstək olur. Amma ki, kimisə vasitəsilə, belə də ki, illərdir Zeynəbi, məni, Şəbnəm, illərdir valla elə, belə deyim, palatqalarda oxuya-oxuya gəlmişik. Deyir, ən böyük dərs, ən böyük dərs də oradan da
Yəni müğənni olmasa toy ifa eləmək. Mənə maraqlıdır ki, bax o palatka toyunda məsələn gəlinə nə tər tərif eləyirsiniz? Yadınızda qalıb da? Hə, olur. Onu indi eləyəsiniz. Amma o onu indi eləyəsiniz. Sən Allah tərifə dəymə. Yox. Artıqın tərifi çox böyük tərifmişəm. Onda kişilər oxuyur. Deməli efirimizi izləyib nəfəsə zəng vurub xəbər verənlər var ki, səndən danışırlar. Zəng eləyirəm, telefonu artıq məşğul göstərir. Amma o danışmır da, yəni ona zəng gedir. Artıq zəng eləyirlər, xəbər verir. Sevinç, hazırlaş bala. Birazdan qoşalım. Birazdan qoşalım. Yaxşı məna ilə danışırıq, aç bu telefonu. Ay nəfəs, narahat olma, qədəm, narahat olma. Narahat olma. Yaxşı şey danışırıq. Yaxşı şey danışırıq. Keçdiniz reklama.
bacardı. Valla elə gedirəy mahnı gedir. Amma maraqlı ifadələr var idi içində. Ay bala qonşular köçdü. Deyir sol gözüm mənə bəsdi sağ gözüm sən təpə göz olacaq. Qulaq as. Nə tərsən? Qoy bunu gör. Allaha qurban ol. Sənin xodunu ancaq o ala bilərdi. Va belə. Va belə. Va belə. Sakit ol. Rahat adamdır. Rahat adamdır. Rahat dincəlir. Kimsə gəldi yenə. 3-4 saatı dincəlir. Yenə mənə tarif. Kimdi gələn? Moka. Mənim ən sevdiyim. Xoş gəldiniz. Xoş gəldiniz həmişə. Qonaq qarşılayan belə olar. Bu mənim ən sevdiyim tortdu da. Bizim gözəl cütlüyümüz. Bizim gözəl ailəmiz. O gün olsun siz də bura 3 nəfər gələsiniz. Siz inşallah Allah qismət eləsin. Yeni evlənmisiniz hələ ki? Bir il olacaq inşallah. İnşallah. Xoş geldiniz. Baxın görün kimlər geldi. Xoş geldiniz. Tamam. Xoş geldiniz doktor. Sizi ayırmayaq da. Dünya gözüm doktorlarıdır bunlar. Bizim həm də həyat yoldaşıdır. Həm də həkimdir ikisi də. Hər ikisi də həkimdir. Gəlin. Orada da əyləşə bilərlər. Sənin üçün narahat olmayın. Köyxan, siz oradan əyləşin zəhmət olmasa. Keçin zəhmət olmasa. Hə, sən gəl tort kəsin. Bura sənin öz evin eşiyindir. Nə istəyirsən elə gələn. Əyləşin. Köyxanımı mən indi başa düşdüm bizimlə səndə tam rahat olur. Yox, mən deyirəm Köyxanımı indi başa düşdüm ki, niyə əsəbidir? Yəni bu uşaqla evdə? Yox, məncə uşaq əsəbləşməz. Doktor, xoş gəldiniz. Nə tərsiniz? Nə var, nə yox? Nə olub? Bizim papurinin axırda bitməsin Zeynəb deyir, belə qaldı, qutardı deyir. Ha, bir gözüm sənə qurban elədi, belə qaldı. Arzu, çayımız var orada. Bir göz. Özünə kəsibdi, sağa kəsmədi. Elə bizim sağ kəsmədi. Dedim Allah'a qurban olum. Bir canı yanan çıxdı, mən o da gördüm, o da döy. Amma mahnının içindəki məsələ... Yox, durmuyor. Mahnının içindəki məsələ tam bizə aid idi bugün. Tərənəyə getdiyim bana. Ha, sevinç. Bakını Şəkiyə qatmışam. Nə maraqlı oyu? Kim yazıb onu? Bakını Şəkiyə qatmışam. Çox qəşəng yoxumsuz. Qızlar, mən sizə bir səmimi bir şey demək istəyirəm. Allah Teala hər birinizin... Ooo, eviniz köçdü. Qonşular. Əzilər, uşaq əzilər. Köyxan. Xahiş eləm, bir də bu uşaqla bura gəlmə. Ay Köyxan, sən Allah, özünü əzməsin. Az nə qarır o? Ay Allah. Ay, nə oldu? Studiya başımıza çıxacaq. Neçə ildə qurduğu studiyanı bir saniyə dağıtdı. Onu tut yatırma, başına durma. Gəl ürəyim, gəl. Sən Allah, əzilmədi. Yox, özünə bir şey olmadı. Hə? Yaxşısan. Gəl, xoş gəlmə, gəl. Gəl, elə bir birinci dəfə gəlirsən bizə. Yox, qoy, mən bunu aparım qapıdan hazırım. Yox, deymə, çox şirindir. Mən xoşum gəlir uşaqlar hiperaktiv olanda. Da belə də yox, amma belə bir qırıq. Qaçdı, ona bax, qaçdı, dayanmadı. Papro belə uşaq gətirdi. Dua eləyirdim. Dua eləyirdim. Dua eləyirdim sizə ki... Allah sizə can sağlığı versin. Həqiqətən də ayrı-ayrılıqda hər birinizə o qədər böyük saygımız var. Günayın da mənim də. Hər ikimiz də çox istəyirik sizi. Həmişə fikirlər, həmişə deyirəm ki, Günay, elə istəyirəm o qızlar xoşbaxt olsunlar. Bax, həyatlarında doğrudan da ürəkləri istədiyi sənətdə zətən yavaş-yavaş addımlayırsınız. Gəlirsiniz, həmd olsun Allaha. Görürsən, bax, ona görə qamara gedəm. Siz kimsə gəlir ortada kəsir sözlə. Dua da qəbul olunur. Dua da qəbul olunur. Başqa dönüm, heç mi duamız qəbul olsun? Allah Teala sağ can versin. Heç vaxt səhətinizlə, sağlamlığınızlə, sevdiklərinizlə sizi sınağa çəkməsin. Mən həmişə günah edirəm ki, onlar zəhmətkeş qızlardırlar, əziyyət çəkirlər. Bax, məsələn, ayın 16-sı, mən gedirəm Moskvaya, o getdim filan yerə, oradan gəldim. Axırı gün mən zəng vuranda Zeynəb Türkiyədə idi. Amma deyəsən, o başqa məsələdir. Deməli, bizim Zeynəblə və yaxud da ki, Türkanla da biz, yəni, bugünkü qalmaqallar var ki, efirə yansıdırlar onu. Bizim o qədər problemlərimiz olub, o qədər, yəni, davadalaşımız olub da, yəni, bunu heç vaxt, misal, efirə yansıtmamışıq. Misal, Türkan deməyib ki, o gəlir, efirə mən çıxmayayım, misal üçün, mən və yaxud da ki, Zeynəb, gəlmir ki, rahat, heç nə olmamış kimi. Bizim bir-birimizi sildiyimiz vaxtlarda olubdur. Amma sildiyimiz, yəni, misal üçün, görmək istəməmişik bir-birimizdə, yəni, o dərəcəyə çatıbdır ki, heç vaxt bir-birimizdən... Amma onun ürəyi tapdalamamışız da. Amma tapdalamamışıq, heç vaxt bir-birimizi satmamışıq. Məsələn, onu tapdalamamaq. Bir-birimizi satmamışıq, bir-birimizin sözünə kiməsə deməmişik. Misal üçün, mən Zeynəbin həyatında indi sağlamımla bağlı problem yaşadı.
hamıdan bir şey. İnanırsınız bir həftə mən özümə gələ bilmədim. Bir həftə. Bu mənə təskinlik verirdi. Özürləcəm, öləcəm, nə alayım? Yox, bilirsiniz ya, həmən an, o köhnə günlər yada düşür, onun zəhmətləri yadıma düşür, əziyyətləri, anasının verdiyi əməklər, Allah rəhmət eləsin anasına da. Yəni biz, mən istəyirəm ki, ancaq canımız sağlam olsun, mehriban olaq. Bugün də davadalaş olanda deyirik ki, ay qız darucu, bizim 33-34 yaşımız var, o yaşımız deyil də. Yəni biz bunları çoxdan yaşamışıq, qutardı, getdi. Bəli. Yox da yani həyatda valla elə dostlarımız həyatdan köçüblər. Elə bir şeylər baş verir ki valla fikirləşirik deyirik ki yani o davadı, o dalaşdı, o lazım deyil. Əşya ən böyük nə itirmisən? Əşya? Ki indi də gözün axtarır. Əşya? Məsələn nəsə də belə bir şey. İnsan demirəm. Nəsə, maddi. Əşya, qızılım var idi, onu itirmişəm. Hələ də Allah haqqı axtarıram. Elə biləm evdən çıxacaq, hələ də çıxacaq. Nə idi? Qolbağı idi, səpi idi. Sırğa idi. Sırğa. Günayda bir sırğası var, ki, bir cüt sırğası vardı, hələ də onu axtarır. Evimiz təmir olanda o itdi, heyf o sırğa, yaşayın məsələ. Yox, həyatda itirmişəm, amma belə əşya itirməmişəm. Yox, əşyanı deyirəm, tapa-tapa gəlirsən hələ. Əşyada da qoy olsun, dünya malıdır. İçsin əb yoxsa və yerini alacaq. Mənim belə bir problemim var, mən bir şey deyim. Ümumiyyətcə, onun məsələ, bunun maddi dəyəri olmasın da, bu içsə, mən aylarla, bəlkə illə özümə gələmirəm, beynimdə gecə yatanda da onu fikirləşirəm ki, o nədir, o niyə getdi, özümə asıl deyil. O xəstəlik var məndə, doğrudan da yəni. Və sən də? Mən təzə əyət çəkdirmişəm, boyun bağım var idi, brilliant sepim var, Şəbnəmlə, Hamidin adımızla bağlı. Bir də əlimdən yemək alanda, məsələn, bir pomidor yiyin, bir göy. Qurunaqdır. Zahar, onu alıb insən əlimdən, elə bir ki, mənə yəni, ən pis bir şey eləmsən. Doğrudan da. Hə, Allah haqqı, mənə bəməsən, bu götürərsən, bunu yersən, qurunaqdır. Özümə gələnmərəm, tövbə, sən Allah eləmin, qarşıram. Zahar, qurbun, hə. Niyə? Psixoloji məndə şey yaradır. Necə, necə? Halbuki mən, məsələn, bir qabandan kimsə yeməyimi götürsə, dəl olur. Yeməyimi götürüb yiyir, o mənə elə bir ki, ən ağır, hə. Uşaq qızlar bilir, mən özümə gələ bilmirəm. Valla, bəlkə də keçib qıraqda ağlayaram. Bir dəfə rayona çəkilişə getmişik, klip çəkilişinə. Dəliymiş ya. Pomidor var idi əlimdə, klip çəkilişinə getmişik, pomidor var əlimdə. Arzu götürdü elə pomidoru, inan Allaha, mika Allah şahidi. Bəlkə də meşədə özümü yerə çırpırdım ağlayıb. Ki sən onu mənə məmnun deyil, az pomidor da... Mən pomidoru niyə götürdüm? Yox, onu arzu mənə götürmüşdü pomidorumu. Mən özümə gələ bilmirdim. Bütün yolu o rayondan mən qanqara gəldim. Diagnoz qoydu. Psixoloq danışır. Körün anlasın. Diagnoz qoydu. Sağ diagnoz qoydu. Sirik davranış bozunuz. Bir şey değil. Hiperaktif götürdü Zeynəbin çayını seçeceğim. Mikrofon ver. Mənim çayımı niyə götürə döydü? Onu da deyin, nə xəstəyir? Az o işləmir, onu ağarsan. Acıqlan onu. Ali yoxdur mikrofonlar. Doktorlar, bax belə bir abu havaya üzrünü sayın. Yəni bu insanlara görə sizin hamınızdan üzr istəyirəm. Bizdə hərdən belə tutmalar gəlir. Bilmirəm, doktorların arasında olur yoxsa yox? Baş gördük. Çox sağ olun dəvətiniz. Bizə də çox xoş olur sizin də bərabər eyni masada oturmaq, sizi görmək bizə də xoşdur. İşin stresini atırsınız da, sizin işiniz də çox streslidir. Hər gün yüzlərlə pasiyent qəbul edirsiniz. Bəli, xəstələrin o şikayətlərini dinləmək, bəzilərinin problemlərini çözməyə çalışmaq, bəzilərinə baxırsan ki, artıq tibbin burada edə biləcəyi bir şey yoxdur. Nə vaxt otağınızın qapısını döyürük, bax hanımı da işitsin həyat yoldaşı, Arif bəy iş başındadır dünyaya gözlə. Yəni, bütün başqa şey deyərsən, nə vaxt qapısını döyürük, içərdə adam var. Həmşə içərdə pasiyent var, bəli. Yəni, əməliyyatların stresi olsun, hər bir əməliyyatın özü də bir stresdir. Belə, yəni, bugün sizlərdə olmaq sizin üçün çox xoş. Çox sağ olun, doktor. Arif doktor Azərbaycanda ən mükəmməl, savadlı, dövlət tərəfindən xaricə göndərilən, arxasında dayanılan, yəni yeganə, bax belə tək-tük bizim seçilən gənclərimiz olub ki, Arif doktor məhz onlardan biridir. Bugün oftalmologiya sayəsində çox böyük imkanlar yaradıb da, həqiqətən də çox güclü, bacarıqlı, dəyərli bir uzman həkimimizdir. Xanımı da ki, maşallah olsun, Allah xoşbəxt eləsin sizi bir yerdə. Çox sağ olun, mən də təkrar təşəkkür edirəm dəvət elədiyiniz üçün. Sizin sözünüzə qüvvət demək istəyirəm. Bəzən mən uzman nevropatoloqam da, bizim də göz həkimə ehtiyacımız olur. Bəzən Arif doktordan konsultasiya almaq istəyirik. Həmişə xəstələrə deyirəm ki, mən özümü bəlkə tanımadığım həkimə göstərirəm, amma xəstəmə daha müqəddəs yanaşıram da.
Cönlərə deyirəm, bax, yoldaşımdır, amma biz əslində niyə yoldaşım? Çünki mən onun həkimliyinin keyfiyyətini əvvəl dostuyduq, kollegaydıq. Oradan bilirdim ki, məsələn, bir xəstə göndərsəm çox məsuliyyətli və ən doğru bir şəkildə qərar verir. Ona görə bilir. Bir də bir şey əlavə eləmək istedim. Bayaq xanımın dediyi cümləsində, nefrotoloq olaraq fikrimi deyim. Əslində, deyir sizə, məsələn, itkini sevmirəm. Xanım düz deyir, əslində, əşya itkisi şeydir, önəmli deyil. Amma orada beynimiz qeyri-müəyyənliyi sevməməkdir. Yəni, məsələn, sizin əlvizdən okeana düşdə, bir səs sür geri qayıtmayacaq. O biraz daha rahatdır. Nəinki, məsələn, sizə ev köçdü, ağımda qaldı. Çünki tapa bilərik ya, ümid var. Aha. Ona görə biz onu tam sağollaşa bilmirik. Çünki onu bir yerdən tapa bilərik. Allah uzaq eləsin. Məsələn, tutaq ki, bir var şəhid oldu. Məsələn, şəhidlər o nə qədər özü tapılmayanda daha pis olur. Daha çünki qeyri-müəyyənsizlik var. Hər an bir xəbər gözləmək var. O insanı psixologiyasını... Hətta adamın məsələn itkisi olur da. Məsələn, mən Allah cəmi ölənlərin səhər-səhər neqativə kökləmən sadəcə olaraq fikir kimi deyirəm. Məsələn, mənim atam rəhmətə gedəndə o piltələr onun üstünə qoyulana qədər mən düşünürdüm ki, o ayılacaq. Aynen. O daş qoyulub, üstü örtüləndən sonra artıq fikirləşmək bitdi artıq. Əlaqə kəsildi də, bitdi artıq. Psixologiya qeyri-müəyyənsizliyi sevmir. Yəni müəyyənsizliyi sevir ona görə. Sən ola, gəlin onu 30-dura. Gəlin onu 30-dura. Gəl bura, başına dönüm səni. Niyə mənim evimi yıxırsan? Bu qədər adam bir sağın öhdəsindən gələ bilmir. Könül hanım. Zeynəb deyir ki, bağlayın o uşağı. Valla nə isə? Salacaq bak. Zeynəb deyir, bağlayın o uşağı. Çıxır stolunsa, deyə görüm, deyə görüm neyini. Hə, oturdu. Otur, hə, ağıllı balam. Ağıllı balam ürəyim mənim, gəqucuma. Saxla onu da. Mamanın heç vecinə deyil. Mama, məsələn, rahatdır. Uşağın gərək qabağını o elə şeylərdə almayasan da. Yəni, sərbəstlik olsun. Və mən xəbərdarlıq eləmişdim, təhlükə ilə bağlı. Hə, o bizim gələndə demişdiniz, amma mən belə fikirləşmirdim. Bu dərəcə. Nədi, nədi, hara dedin sən? Allah hamıya qismət olsun, qurban olmanın ayağının tozuna. Utandı, elədiklərindən utandı. Eyb yox. Allah saxlasın. Tək hamının evində bax dağdan tökən belə balası olsun. Amin. Elə qoy dağıtsın töksün, amma biləsən ki, evin gedir. Əlbəttə ki, əlbəttə ki, yaraşıqdır. Allah heç bir evi uşaqsız etməsin. Sizinkilər də. Söz verəm, tikməyəcək. Məncə indidən söz verməyin. Siz bir yerdə qalırsın, yəni yoxsa yox? Bir yerdə. Və sonra necə olacaq məsələ? Dişi bir-birindən elə bir xoşu gəldi. O necə olacaq məsələ? Ay, Türkiyənin gör nələr dilləri. İndi bax da gözümə su verginə. Bir sənətər olacaq. Mən düşünürəm ki, indi Tərani ilə biz bağlanacaq da. Hə. Amma sənə hələ zarafat gəlir bu şeylər. Yox, mənə zarafat gəlmir. Bu bərəkətə and olsun ki, zarafat gəlir. Külərim biz-biz oldu. Bir də gördüm, gəlinim gəldi. İnansa gözləmirdim. Yox, gəlin. Bu bərəkətə and olsun, Tərənə doğru. Bilirəm də gedib orada. Bilirəm. Yox, başqa şeyə gedib. Hələ başqa adam gəlir bura. Bir nəfər də gəlir. Ay sağ ol. Gəlir, ha? Belə bilir zarafat zaddiyə. Amma gəlin nəsə belə bir təhər yanaş da, sevinç. Yox, o ümumiyyətlə xəsiyyət eləyinki nədir? Hə, çox miyil siz evdə çox... Mən heç evdə tapılıram ki. Peki deyir, hə, elə bildim iş görür, ona görə dedim. Yox, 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 mən heç evdə oluram ki, o özü də görür də. Mən indi sənə bir vəziyyət deyəcəm, onu eləyərsiniz. Bax, təsəvvür elə ki, Zeynəb, Türkan sənin doğma qızındır. Aha. Şəbnəm də ögeydir. Atası ilə gəlib. Atası ilə gəlib. Həmişə kimi atası ilə gəlib. Gəlin ora, şəkər bura gəlin. Gəlin bura. Gəlin bura. Gəlin, keçin, indi burada bir aləm dəyəcək bir-birinə. Hələ sürprizimiz var bizim... Arzuya. Arzu. Gözün qapıda olsun, hazır ol. Nələr olacaq bugün? Yaxşı olacaq, narahat olma. Bir dəqiqə sponsordan danışım sonra, qoy biraz sevincin də ürəyə çəkilsin. Ya biz bir dənə atabala sponsordan iki kəlmə danışıb gəlirik. Final. Çox dadlı, funksional, şirin yeməklər nə istəyirsə də pişirə bilərsiniz. Dünyanın gözəl yeməklərin. Final.
Hala. Biz bizim süfrənin mayonezlərinə, keçuplarına, ümumiyyətlə soslarına görə təşəkkürümüzü bildiririk. Biz mini bossumuza təşəkkürümüzü bildiririk. Mini bosslar bizim dəyərli sponsorlarımızdan biridir. O mini bosslar ki, uşaqlarınızı qupquru saxlayacaqdır. Biz təşəkkürümüzü bildiririk eyni zamanda dünya gözümüzə, həkimlər hansı ki, bax buradadılar. Maşallah olsun, var olasınız. Biz təşəkkürümüzü bildiririk. Bir də nəyə? Dedim. Hamsun. Hamsun dedik də məncə. Hə, dedik. Hə? Hə. Dedik məncə hamsun. Və bir şeyi də diqqətinizə çatdırım, əlavə eləyim. Dünya gözdə. Dünya gözdə hal-hazırda cəmi 25 manata. Bəli. Uzman həkimlərin qəbulu var. Yararlanın Novruz özəl kampaniyası. Yeri gəlmişkən bir də Kristalleksimizə təşəkkürümüzü bildiririk. Kristalleksimiz isə alması, armudu, armudu, narı. Narı, bir də üzüm, greyfurt, limon. Bəli. Hələ çeşidlər gəlməkdədir. Çox möhtəşəmdir. Qablarınız Kristalleksindən parlaq olacaqdır. Amma qapını. Aç. Nədir qırxın düşdü burada elə bir şey, elə bir qırx, hə, yoxsa? Diqqətli olun, bugün sürprizlərimiz çoxdur. Baxaq görək növbəti sürpriz kimdir. Artıq bundan sonra qapımız yalnız sürprizlərə açılacaq. Açılsın. Bitti, çünki dəvət elədiyim qonaqlar bu qisimdə idi. Bir Sevinç xanımın gəlini sürpriz oldu. İndi... Ay, maşallah. Ay, maşallah, maşallah. Ay, nə böyük oğlanlardır. İlk dəfədir görürəm sizi. Ay, maşallah, sən olun. Maç eləyim sənin, hoş geldin Ayşe, hoş geldin. Yüreğim, ne tersen. Hoş geldin, canım dedim. Hoş geldin. Ne var ne yok, keyfin elmanını geldin. Hoş geldin, teşekkür ederim. Nizami, hoş geldin sen de. Ay, hiç değişmemişsiniz. Vallahi Aytaç'la Nizami, Nizami bir balaca değişir, bir balaca. Biraz kökenli. Çok yok, biraz. Bir balaca. Biraz. Ama sen hiç değişmemişsin. Vallahi. Sanki iller ile sen için ötmeyip. 12 yıl var da. Ha, neçə ildir artık ailesi? 13. 13-cü ilə keçirdik. 12 ildə ailəlidirlər, 13-cü ilə keçirdik ki, biz tanıyırıq Aytaçı. Maşallah, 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 göz dəyməsin. Allah qorusun ailənizi, xoş gəldiniz. Çiçəklərə görə təşəkkür edirəm, Nizami, çox sağ olun. Xoş gəldiniz, xoş gəldiniz. Bax, onun yarısında bizim ailə quran cütlüyümüz, gözəl cütlüyümüz və bugün övladları ilə bərabər gəliblər. Tanıyırsan artıq da, bilirsən, hə, onlar tanıyırsan. Ha, dönəm bəsmə, bəsmə. Görsən oğlanlarını, tanıyırsan. Tandınız məni. Dev, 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 efirdə. Gəlin bir dənə keçək ora, gəlin, gəlin. Bu o hissədir. Gəlin, gəl, siz də gəlin, ailə bir gəlin. O hissədir, onların evliliyin hissəsidir. Düz, 13 il bundan qabaq deyə. Gəlinliyi də, gəlinliyi də. Deyə, Aytaç, buna baxın. Yox, dəyişməmsən, saqqalsız idin orada. Nizami orada saqqalsız idin, saqqallandı. Bir balaca kökəlmisən. Heç biz də dəyişməmişik o qədər. Məncə də. Mən orada dili oxşayıram. Mən də Davuda. Mən oxşayıram. Ay, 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 ay. İllər necə gəlib ki? Əyləşin. Gəlin bura, gəlin. Mən dedim burada bir əyləşib söhbə. Yaxşı, əyləşin masada. Gəlin, əyləşin. Gəlin, oturmuşuq onsuz. Yeriniz rahatdır mı? Dəmini, bizə dəmini, dəmini. Həyəcanı bəlkə elə boğular. Sevinç xanım, hazır olun. Növbəti sürprizlər artıq sizin üçün açılacaq qapı. Sevinç. Bir daha xoş gəldiniz. Gəlsin o sürpriz. Xoş gəldiniz. Götürün mikrofonu, Aytaç, götür görüm. Elə bilirsən, mən yalandan çeyirəm. Mən doğrudan həyəcan keçirdirəm. Mən bilirəm, siz səmimi xanımsınız, Sevinç xanım. Həqiqətən də, günay, mən neçə ildir tanıyırsan. Mən necə var eləyəm. Doğrudan da həyəcan keçirdim. Mən heç gözləmirdim, məsəl üçün, bugün gəlinim gələr. Həqiqətən də. İndi 3 dənə qızım var, hə? Yox, hələ bir dənə görəcəkdir. Sən hələ, sən qızın işin olmaz. Qızlar özlər sakitləşsin. Hələ arzu üçün bu qapını kim döyəcəkdir? Arzu üçün də qapı döyürlər. Bəsinə, bəsinə, bəsinə. Biz harasa gedəndə və yaxud elə İnstagramımıza hal-hazırda da şəkil paylaşmışıq. Fikirlərinizi yaza bilərsiniz, suallarınızı yaza bilərsiniz hər bir qonağımıza səsləndirəcəyik. Demək nə baş verir? Soruşurlar ki, və sizin onun yarısında ailə quran cütlükləriniz indi haradadılar? Ailələri varmı? Doğrudan evlənmişdilər onlar? Həqiqətən evlənmişdilər onlar? Baxın, 12 illik bir ailə. Aytaç, götür mikrofonu, maşallah. Allah qorusun ailənizi. Xoş gəlmişsiniz bir daha. Hamınızı salamlayıram. Xoş gördüm hamınızı. Biraz həyəcanlıyım. Neçə il keçibdir? 12 ildə. Həyəcanı burax, bizdəsən. Bax, nələr dəyişdi həyatınızda? Necə oldu? Bax, hər halda 12 ildə bir yerdə sizsə, deməli artıq bir-birinizdən qaynayıb qarışmışsınız. Bir xəmir kimi yoğurulmuşsunuz da. Yəni bu heç. İki gözəl övlad, iki oğul övladı. Şükür Allah, hər şey yaxşıya doğru. Həyatda da yaşayırıq. Yəni
anlaşabilirsiniz. Şükür Allah, hə, anlaşırıq. Düzdür, hər bir ailədə olduğu kimi çəkişə çəkişə hər şeyi yolunu tapmışıq. Yəni deyə bilmərik ki, bərkişməsən. Deyə bilmərik ki, hə, hər şey belə də, heç nə. Yəni normaldır, həyatımızı belə deyim. Yaşayaraq hər şeyi öyrəşmişik, bir-birimizi tanımışıq. Yəni illər keçsə də, yəni çətinliklər çox oldu. Prosta fikrimi izah edə bilmirəm. Yəni söhbət ondan gedir ki, biri var elə-belə həyatı yaşayırsan, biri var çəkişə-çəkişə, bərkişə-bərkişə biz həyatımızı yaşamışıq. Elə ona yəni, görə də bugün bərk bərabərsiz. Da, 12 ildə, bəli. Yəni, belə... Maşallah. Nizami, bir səni də eşidək. Xoş gəldin. Sağ olun, mən də hər kəs salamlayıram. Hansı işlədindir, harada işləyir? Öz işimdir. Özünün bəli, ayrıca bir biznes sahəsi var, orada çalışır. Aytac da maşallah bacarıqlıdır. Aytacı da tanımayan var mı ki? Aytac bu gözəllik sahəsində çalışır, kifayət bəli, qədər artıq sözünü deyib, özünü tanıdıb. Və bütün tanınmış insanlar, tanınmayanlar da hamısı Aytacın yanına gedirlər. Həm bir dırnaq ustası kimi çalışır, fəaliyyət göstərir. Nə gözəl, nə gözəl. Sən ondan çox qazanırsan, yoxsa səndən çox qazanırsan. Nə tərdir vəziyyət? Əslində, necədir vəziyyət? O yaxşıdır. Yaxşıdır. Görürsən, sənə nə tər qız vermişik. 12 ildir. Gül kimi, ay parçası kimi. İki gözəl oğul bəxş edir. Maşallah. Maşallah olsun. Maşallah. Maşallah olsun. Ailədə fotoları. Allah daim qədim eləsin hər birinizi. Sağ əliniz bunların başına olsun. Amin. Gedin artıq. Bax, onun yarısındakı Aytacı çox soruşurdunuz. Ailəlidir hal-hazırda, 12 ildir ki, ailəlidir. Və növbəti verilişlərimizdə mən çalışacağam. Məhz o vaxt onun yarısında ailə quran kütlüklərimizdə dəvət eləyim. Çoxdur. Bax, belə ailəvi övladları ilə bərabər evimizin qonağı olsunlar. Eləyən kimi Zeynəb baxır birinci. Az bunu bir yayınlanan qurub üzünə niyə baxırsınız? Hə, qızlarımdır bunlar mənim. Yox, vaxtıdır, vaxtıdır. Mən qəşəy naxış vura bilirəm. Bunlar yaysınlar, mən naxış. İndi mən gözləyirəm də. Yaymaq sənin istəyir. Sən yay, mən də naxış. Ay, mənim qəşəng qızım, Zeynəb qızım və Türkan qızım, gəlsin bura. Şəbnəm mənim ögey qızımdır. Mən yetim. İstəmiyorum. Gəl mənim qəşəng qızım. Gəl mənim yanıma. Bək. Mafya çəkmişsən. Odur. Mənim ağıllı qızımdır, hər şey eləyəcək. Ben verəsən, kimsə kömək eləyəcək. Allah ölənlərinə rəhmət eləsin. Qızımız mən... Qapı döyüldü, ay sen. Arzu, gözün qulağın qapıda olsun. Vay maşallah, xoşlayıram da belə gələn adamları da. Xoşlayıram da belə gələn adamları da. Ay bala, nə böyük gəlirsən şəkər buralı. Qardaş, xoş gəlmişsən. Çox sağ ol, təşəkkür edir. Bunlar hamısı atanındır, bunlar hamısı atanındır. Doktor, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sizi gördüm, şoka düşdüm. Doktor demə, qoy sevinci biraz. Sizi gördüm, şoka düşdüm. Aaa. Bildim, bildim, bildim. Ama yoxda sürprizimiz gəlir. O görər, gələn adam görər. Sevinç xanım. Gəl qarşıla. Bu kimdir? Gözünün içi də güldü. Gizlənməyə vaxt tapamadı. Yox, çəkil qıraq, sənlik də ölmüş. Bu sən... Bu sənlikdir. Doktorum gəlibdir mənim, bariatrik cərrahım. Prime Hospitalın bariatrik cərrahıdır. Ruslan həkim mənim üçün çox dəyərli bir insandır. Sizi inandırım ki, elə insanlar 150, 160, 170, 180 kiloluq adamları vermişəm. Hamısı bugün elə bir fit formadadırlar ki. Və Arzu da ailə həyatı qurmaq üçün studiyamıza gəlmişdi. Bizimlə sənə müraciət eləmişdi. Mən də ona bir dənə namizədi düşüb qayıdasan ki, bunun xoşu gəlmişdi bir oğlanla, Xalitdən. Bu onu deyəndə oğlanın anası zəhv vurdu ki, hər şey yaşdı, çox köhtü. Can. Yox, yeməyə görə yox. Deyil, o da çox balacadır. Hə, o 1.63-dür. Bu da ki, maşallah, hündürdür, ətli qanlı. Mən elə bildim ki, gələn insan mənim qızlarım üçün gəlib bura. Yalandan danışma. Dədə səs eləməyin də. Doktorumuzla işiniz mən çıxdım, qarşıladım ki, qızlarıma gəliblər. Elçi gəlib. Sağ ol. Elan elə doktorumuz ailəlidir. Ay Günay. Doktorumuzun 3 dənə uşağı var. Ay yox. Uşağı var. Mənim doktorumu qatıq qarışmaq. Sən demə Arzu üçün gəlibmiş. Sənin xəbərin olsun ki, birazdan görəcəyin şeylər var. Və bütün ölkə bundan danışacaq, onu biləsən. Tək olsun, tək.
Ben doktor elə bildim ki, yəni qızlarım. Niyə yaymırsan? Yəni ona görə gəldim. Dayan, dayan Sevinç xanım, bax. Yaymıram mən. Bəxtə də yalanı yayıram, yayıram, gəldi. Evli doktoru niyə çağırırsınız verilişə? Bu boy dəziyə çəkilir. Evliyi, anne. Buna bak hemen. Ben de burada beğenmiştim. Ya da bunun vaktinde alan allanıptı. Da bu, bunun evet. Kitabı bağlanıp bu gitti. Bunlar hem. Bakan oldu da hele var. Dörtten arbat düşüyor. Azalan. Ay Türkan, ay Türkan. Kan, sen. Türkan kan katsın. Sen Türkan, bir mahnının bir pomidorun üstünde kırgın salan adamsan. Sen bir kişini üç arbatla bölüşen adamsan. Öyle söz danış ki hiç olmasa karakterine uygun gelsin de. Doktor. Arzunu təhvil verəcəm sənə. Gəlir. Əyləşin də, əyləşin. İstəyirəm ki, onu bir fit bir formaya salasan. Gəl sən də otur da doktorun yanına, keç ora biraz doktor. Nə məsləhət görürsən, nə deyirsən, nə düşünürsən? İnşallah, Arzu gəncdir. Elə çox böyük bir çəkisi də yoxdur. Ən qısa zamanda müayinələrdən keçirək. Məncə, və nəticəmiz də çox qısa zamanda əldə eləyəcəyik. Mən əminəm ki, Arzuda daha tez biz o nəticəni görəcəyik. Və bir də səndən də o qutarandan sonra verəcəm onu Elvira xanıma. Ondan sonra verəcəm Zərif xanıma. Bütün prime bilirsiniz nəyə oxşuyur? Prime elə bir ki, bir dənə maşın olur, belə bir dənə makina olur. Buradan salırsan, o bir tərəfdən tamam başqa bir şey çıxır. Bax, elə bir xəstəxanada verəcəm sizə. Bunu mənə tamam olaraq dəyişin verin. Başla. Amma qonaqlarımıza salamlayıram, televizorda arxasında salamlayıram. Amma Xaliq çox peşmandı. Doğrudan? Bəli. Yəni etiraf elədi ki, bütün qohumlar deyirdi ki, Arzunu alardın, Arzu yaxşı qızdı. Amma onu mən qəbul eləmirəm. Çünki onun anası... Bir demədi, iki. Yo, yo, onun anası yola gətirmək olar. 62 kilo arvaddır bir dənə. Sən danışacaq onunla, narahat olma. Yo, yo, qəbul eləmələm. Arıq şeydir, nə deyəcək bizim qabağımızda? Ayağını vurarsan yerə yer silkələnər. Sənin qabağında söz demək olar. Amma ki, Ruslan doktor onu arıqladacaq, artıq ayağını yerə vuranda yer titrəməyəcək. O xarakterdən gəlir. Titrəmək xarakterdən irəli gəlir. O arıqlığa köylüyə baxmır. Deyə bayaqlarım nətər orada yerə vurdusa ayağını. Dedim ağzı bunlar. Ver ona, ver ona da. Bizim kimi arıq olmaqdansa belə qəşəng, belə muskullu olmaq lazımdır. Bir sözünü də deyəndə kəsəri olsun. Sənin sözünün kəsəri var, bala. Sən heç belə mən sən sarıdan çox rahatam. Qarabağlıqdan. Sən sarıdan mən çox rahatam. Mən düşünə bilmərəm ki, sənin sözünün kəsəri yoxdur. Türkandı da. Məncə Zeynəbin sözünün kəsərindən səbəb ki, bir ifasını eşidək. İfasını? Bayaqdan başımız qarışıb, bir ifasını eşidək də. Hadi, hadi. O da öz məharətini belirəcək. Bunlar bura gəlindi, yadlarından çıxardılar, müqəllidələr. Ev işinə qaxtırmışam, dayan. Ev işinə qaxtırmışam. Baxın, görün bunu kim elədi? Sən elədin bunu. De valla. Bu Şəbnəmin əlişi. Sağ ol, Şəbnəm. Sən evdə getdin, ondan sonra mı öyrəndin? Mən hələ də öyrənmədim. Vallahi. Bugün verilişdəydi, ilə ATV kanalında, biz Salih xanımın verilişindəydik. Orada dedi ki, bəs də bəzək vurmaq, dedim Allah hamd olsun, mən bacaran işlər deyil də, yalanla bacarmayım eləm. Kişi elədi, amma indiki kimi eləmədi. Öyrənib evdə öyrənib. Gedib evdə öyrənib gəlib. Barış qəbul edirəm, evlərə də gedirəm, bayram ərəfəsidir, qəşək belə naxş vururam. İşgiz olmayanda naxş vururam. Qulaq asayım, mən bir dənə şey maraqlıdır. Sən elə oturandan ancaq onun səhvini, yalanını, fırıldağını, qabiliyyətsizliyini, gələn dəfə, keçən dəfə gələndə borçludur, evi kreditdədir. Falan, belə yıxıb sürürsən bunu, niyə belə edirsən? Allah yaxşılığa doğru danışan, bacım da nənim. Pis demir, gör, hələ bu pisliyə doğru danışsa nə olardı, hələ bu yaxşılığa doğru belə danışır. Bir-birinizin yanında çox şeylərinizi danışır. Yox, biz bir-birimizin yanında böyümüşük, bizlədirik danışır. Bax, səni belə vurar, hə? Hə, vurar, yəni zəif yerinizdən vurmayasınız. Dedikləri nədir, elə demədikləri var. Doktorumuz gəldi orada eləşdi, çay içmədi. Doktor, gəl bir çay içində, gəl. Keç ora, sən gəl bir dənəsini oxu. Arzu, doktor.
Başa bəla kızımız var, dilişimiz var. Dilişim, elə sən də istəyirsən təşəkkürlərini bildir elə. Hə, olar? Bu geyimə görə təşəkkürü. Bumbakisə təşəkkürlərimi bildirirəm. Bugünkü paltarım da Bumbakisdəndir. Gözəl belə ətək və gözəl kofta. Çox gözəldir. Ayaqqabılar da Bumbakisdəndir. İki ünvanı var və hər ikisində də çox gözəl paltarlar. Bəli, ötən dəfə biz Gəncə prospektində olan ünvana yollandıq. Həm Davud üçün, həm Dilavər üçün çox gözəl geyimlər var. Onu söyləyim ki, 0-17 yaş aralığında olan övladlarınız üçün Bumbakitsdən gözəl geyimlər əldə edə bilərsiniz. Və mənim təşəkkürüm var. Bu donuma görə bayaqdan Instagramda son postun altında yazırsınız ki, bəyənmisiniz. Geyimimi, donumu mən də çox bəyəndim. Bax, bir tərəfi belə valanlı, çox gözəl bir don. Təbii ki, Lady Charm-dan və hal-hazırda Lady Charm-da endirimlər var, əziz xanımlarımız. Mütləq yollanın, həm zövqünüzə uyğun, həm ölçünüzə uyğun, həm çəkinizə uyğun geyimləri Lady Charm-dan əldə edin. Xəz dərisinə və eyni zamanda da ziyafət geyimlərinə isə 80% endirim var. Bu endirimi də qaçırmayın. Digər təşəkkürüm Beauty Time by Könül Həmzəyeva. Könül xanımı burdan salamlayıram. Allah qorusun onu və komandasını, ona görə ki, biz xanımlar üçün çalışırlar və ora gedəndə istər-istəməz müsbət enerji alırsan. Hər zaman söylüyorum bunu Instagramda ki, ən özəl günlərinizi xınadı, toydu, vacib bir məclisdi, gözəl görünmək istəyirsinizsə, Beauty Time-a müraciət edin. 4 ünvanda var, Azadlıq, Ağşəhər, Elmlər və Rusiya Səfirliyi ilə üzbəüz VIP filial biri də yoldadır, gəlir, xeyirli uğurlu olsun. Təşəkkür. Deyin görüm, nə edirsiniz? Çox gözəl əl işlərini, qabiliyyətlərini nümayiş etdirirlər. Mikrofon var Ruslan. Tolik səndən niyə küsübdür? Deyir ki, küsmüşəm, deyir Ruslan həkimdən. Deyir, hər dəfə gəlirəm ki, mədəmi kiçildikindən, deyir ki, qardaş, sən arıqsan, sən kiçildə bilmərəm. Tolikun axı nə çəkisi var? Tolik neçə vaxt istəyir ki, mədə kiçildə bilmərəm. Gəlin bura istəyirsiniz, Ruslan bəy, gəlin yaxın. Amma Tolikin boyuna görə onun çəkisi qədər əslində o qədər də yüksək deyil. Yəni, o mədə kiçildə bilmərəm, o deyirəm, mədə kiçildə olsan, gəlib 65 kiloya düşəsən. Tolik, sən belə yaxşısan axı da, eləmə də. Kökəlirəm, alınmayacaq. Yəni, 110 falan belə çəkisi var. 1-20 kilo atsa zaten boyuna görə ideal çəkisi. Mədə botoks elə də sən? Botoksda deyirəm, təsiri olur. Mən yiyənəm, müəyyən bir müddət arıqlayacağım, sonra yenə kökələcəm. O da... Hə, orası. O istəyir ki, bir dəfəlik yeməsin. Bir dəfəlik. Deyirəm, Allah verib bunları yiyib, deyə. Sizi alan insan həm də xoşbaxt deyə. Quran haqqı, bitkə yiyib oturasız qıraqda. Məhz xodsuz adamıq, hə? Əslində, çox yeyirlər bunlar. Bayaqdan səndən deyirlər, indi sən bunlardan. Prosta Zeynəb yediyini saçına verir, elə bil. Türkan da yediyini dırnağa verir. Metabolizması yaxşı. Bu yeməkdən çox əsəb yeyir Türkan, hər gün maşallah əsəb. Mən nə qədər yiyim? Sən niyə hər gün niyə əsəbləşdin? Biraz əsəbləşən kimi. Nəyə əsəbləşsən? Hər şey, elə günümüz demək olar ki, əsəbləşdin. Dərman işdə. Gəl göndərək səndə Könül xanımın yanına. Bu deyə sizi göndərmiş olan yanına, yatırdım sizi eləsin quzu balası. Niyə istəmirsən? Niyə istəmirsən? Nə oldu? Nə oldu Könül, niyə istəmirsən? Niyə istəmirsən? Deyirəm, göndərim yanına, bunu sakitləşdir də. Türkanla nə danışarıq, niyə danışmırıq? Türkan, mən çox istəyirəm. Gedəsən, dənə səndə. Gəlinin halı niyə pis olur, təbii halıdır, dənə səndə. Gördü də belə bir şeyi. Belə bir şey nədir ki? Ay, Sevinç xanım, gəlin ondan betəri ilə yaşayır evdə. Sən nəyə gördün ki, burada nə var? Gəlinin üzü gülür, maşallah. Təranə. Zahar bəy, deyirəm Zahar bəy, görürəm o studiyada gərginlik də, hamımız yığışın gəlin bura. Stres atmağa. Adamın əsəbləri dincəlir. Doğrudan. Valla, adam ruhu dincəlir. Heç nə adam təsir eləmir. Sən mənə Sevinç de xanım, bax. Diqqət. Diqqətli olun. Deyir, göydə ulduz olaydım, bəxtəvər qız olaydım. Yar qapını döyəndə, evdə yalqız olaydım. Baxaq görək indi yalqız. Qapı özü açın. Nə tərdütsün, qapı tak gələdi, açın. Sehirli qapı. Salam əleyküm. Necəsiz? Niyə bilə həyəcanlısınız? Nə həyətdir? Bu sizin həyətinizdir. Nə həyətdir? Zahar bəy, nə qəşəng həyətdir, geniş. Bəh. Yaz gəlib oraya. Göstər görək nə var orada. Hər yan yaşıllıq. Təranə də sən qayıtmazsan. Bəy də yanımızda. Bəy, çox olmasa bir kərə. Hələ bəlkə bir iki gün qaldım, Zahar bəy. Qaldın orada.
Deyirəm, ezamiyyətimi vaxtınızı adın zəhmət olmasın. Ha, sən işlərin tökülüb qalıb burada, yox bir ezamiyyətimi vaxtınızı adın. Səni gözləyir, yara gəlir. Mən səni nəyə göndərmişəm, buna qarı. Ay, Zabir, nətər gəlin burada. Danışdır, görüm yanında. Bu gözəlikdə necə dönür? Hə, yaxşı. Bura nədir? Bax, həyat var, ev sizə var, görə gəlmiş. Nə var orada? Zabir bəy, necə həyəcanlıdır, ay Allah. Ot tayalarıdır deyəsən. Avalam adamın özünü də göstərin də. Heç olmasa bir quruluşundan orasından burası. Samir, ay Samir. Samir. Operatorum. Çəkir göstərir. İnəyin nə edir ki, bu inək sağandır. Bu nəyini göstərirsiniz buna? Mən qorxuram inəkdən. Ümumiyyətlə heyvanlardan qorxuram. Amma məncə çox istəyirəm. Heyvanları. Bir sual verirəm ki, niyə? Tərana göstər mənə o insanı. Göstər mənə Tərana o insanı. Göstər, göstər. Göstər, göstər, görək onu. Üzünü Zahar bəy. Əlbəttə. Hə. Ay bala kimdir o? Əlbəttə qoy görsün Sevinç xanım. Səhərdən gözləyir. Ay maşallah. Bəli. Desin də desin sözünü. Bir operator üzbəyüz çəksin, üzbəyüz görək, yan görür. Profil. Bax niyə seçir Sevinç xanım? Bax niyə onu? Səmimi qadın olduğuna görə. Köhnə sözləri demin. Yani hoşuma geldi, onu seçtim. Ancaq elə səmliyinə görə, belə şən əhval olasın. Nəyə raşıqlı adamdır? Şən görə olur, hoşuma geldi. O adam orada çat verəcək, indi siz baxan kimi gəl. Yo, amma düz deyil, Sevinç xanım çox səmimi xanımdır. Deyib güləndi, pozitivdir, xoş avrası var, Sevinç xanım düz deyil. Və Tərənə, sən də eşidirsən bizi Sevinç xanım. Yəni biz onu tapmamışıq. Deyil qızlar geldiler. O bizi tapıb, o bizə müraciət edib, Sevinç xanımdan ötürü. Desin də necə oldu, necə oldu. Özünüz danışın da Sevinç xanımdan, bax danışın. Danışım, eşitmirəm axı onu. Yox, deyin, deyin, eşidirsən. Xoşum gəldi, mən ailə həyatı qurmaq istəyirəm. Ailə həyatı qurmaq. Neçə yaşınız var? Mənim 40 yaşım var. Ay, mənim bu boyda qızlarım var, Sevinç, adam real ciddi sənə. Mən nə deyirəm ki? Yəni, uzun zaman düşündünüz bunu, yoxsa efirdə görən kimi belə ilk baxışına aşıq olunuz. Amma Sevinç xanım aktrisadır, siz onu görmüşsünüz ya. Bilirəm, ha, bilirəm, görmüşəm. Yox, birdən-birə qərara gəldiniz ki, mən bu xanıma görə, zəng vurmuşsunuz özünüz. Mən bilmirdim, evlənmək istəyir. Zarın verişində eşitdim ki, dedi ki, mən evlənmək istəyirəm adam olsa. Ondan sonra mən şeylədim, yazdım. Amma izləmişsiniz, həmişə görürüm. Bəli, izləmişsiniz, həmişə izləyirdim onu. Yəni, həmişə ürəyinizdə olur. Bəli, bəli. Tərənə xanım, sual verin görə, bəli, özü nə işlə məşğul olur? Nə işlə məşğul olur Tərənə? Bir dənə onu öyrən. Zardır kimi sən evləndirə bilsin. Ondan sonra mən də mesaj... Bax, nə işlə məşğulsuz, nə inirsiniz, dolaşığız haradandır, nədəndir? Nə var, təsərrüfatdır da, mal, qara, arada şoförü yeriyirəm. Sürücüsüz. Bəli, bəli. Allah, mən onun mesajlarını göndərəm. Özü-özü təmin edin. Bəli, qovanı. Şəkillərini göndərəm. Şəkilini, şəxsiyyət vəzifəsini şəkilinə kimi atıb. Bu evdir, bu həyat hamısı bizimdir, bəli. Necə təvəllüd? Mən 83. Hükümü olandı. 40 yaşındı. Heç evli olmamısınız? Olmuşam, evli olub ayrılıb. Aha, evli olub ayrılıb. Bir dənə dinləyək bəyi. Yəni, çox istəyirəm sanırım. Yəni, nə səbəb nə olub ki? Övladlarınız var mı? Var, var, evladım da var. Yəni, görüşürəm, eləyirəm. Şarada kömək. Uşaqlarınız var mı? Tərənə, onu gətirə bilərsən mi bizimlə sənə? Gələr mi sabah? Siz Sevinç xanımı, yəni, ürəkdən istəyirsinizsə, onda buyurun sözünüzü studiyada deməlisiniz. Hazırsınız? Necə? Problem yoxdur. Problem yoxdur. Sevən adamın sözü belə olmalıdır. Problem yoxdur. Sabah gəlir bizimlə sənə. Sabah gəlir bizimlə sənə. Qoy gəlsin də. Qoy gəlsin. Sevincimizin. Siz niyə belə qarğalar kimi yığışdınız bura? Mən qocaman nərə gəlir. Deyirəm ki, bizi də görsün. Qoy gəlsin, üzbəyüz də görsün, geçsin. Geçməsin, yəndə, öndə. Bir danışsın da. Valla mən sizə bir şey. Amma hörmətlə, mən şəxsən saygı ilə yanaşardım adama. Mən də. Çünki insan real olaraq fikir səslənir. Sən bugün çaşıb qalmışsan, nə nəsə. Gel. Gel.